Salam, hər vaxtınız xeyir olsun. Miqvə sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimlərimiz üçün, bununla yanaşı bizi izləyən, bu videonu izləyən şagirdlər üçün Əlləzov kitabından tənliklər mövzusunun izahını verəcəm. Tənlikləri həll etmək üçün nəyi bilməlisiniz? 4 dənə əməli bilməlisiniz. Toplama, çıxma, vurma və bölmə əməllərini bilməlisiniz. Birinci, toplama ilə başlayaq. Belə bir nümunə yazıram. 10 üstəgəl 20 bərabərdir 30. Nə etmişəm? 10 və 20 ədədlərini toplamışam, eləyib 30. Baxın, bu topladığım ədədlər toplananlardır. Alınan cavab isə cəmdir. Deməli, toplama əməlində alınan cavab cəmdir. Topladığımız ədədlər isə toplananlardır. Onları topluyuruq da. Və bu birinci toplanan. İkinci toplanan, cavab isə cəmdir. Toplama əməlinin komponentlərini bir də sayaq. Toplanan, toplanan, cəm. İndi tənlik yazacağım. X üstə gəl 20 bərabərdir 30. Yenə X ilə 20-ni toplayıblar, edib 30. Toplanan, toplanan, cəm. Neyi tapmalıyam? Burada birinci toplanan məlum deyil, məhçuldur. Məhçul toplananı tapmalıyam, yəni x-i tapmalıyam. Məhçul toplananı tapmaq üçün, yəni bizə məlum olmayan toplananı tapmaq üçün cəmdən, yəni ki 30-dan çıxacaq. Bizə məlum olan toplananı, yəni 20-ni, məlum olan toplanan gördüyümüzdə biz 20-ni görürük. X-in nə olduğunu bilmirik ki. Deməli, məhçul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxırlar. Bu da bərabərdir. 30-dan 20-ni çıxanda eləyir 10. Deməli, məhçul toplanan ona bərabərdir. Toplama əməli ilə bağlı önəmli qayda budur. Bir də yadımızda qalsın ki, toplananların yerini dəyişəndə cəm dəyişmir. Keçək çıxma əməlinə. 25 çıx 5 bərabərdir 20. Ortada çıxma işarəsi var, çıxma əməlidir. Mən nə etmişəm? 25-i 5 vahid azaltmışam. Nəyi azaltmışam burada? 25-i 5 vahid azaltmışam. Azaltdığım ədəd hansıdır? 25-dir də. 25-i 5 vahid azaldıram, 5-ini çıxıram 25-dən, qalır 20-si. Deməli, azaltdığım ədəd azalandı. Çıxma əməlinin komponentlərini tanıyırıq. Azaltdığım ədəd azalandı. Çıxdığım ədəd çıxılandı, alınan cavab isə fərqdir. Azalan, çıxılan, fərq. Nəyə görə bu azalandı? Çünki 25-i azaldıram da. Bəs nəyə görə 5-ə çıxılan dedim? Çünki 25-dən 5-i çıxıram. 5 vahid azaldıram, 5-i çıxıram. Bu səbəbdən çıxma əməlinin komponentlərinə bir də sayaq. Azalan, çıxılan, fərq. Cavaba fərq deyirlər. Belə bir tənlik yazıram. X çıx 5 bərabərdir 20. Deyirəm ki, çıxma əməlidir və mən nə etmişəm? X-ı 5 vaat azaltmışam, edib 20. Yəni, X-dan 5-i çıxmışam, edib 20. Burada nə məlum deyil? Baxıram ki, X məlum deyildi, dəyişəndir. Nə yoxdur? Azalan yoxdur da, azaltdığım ədəd yoxdur. X-ı 5 vaat azaltmışam da, azaltdığım ədəd, yəni azalan yoxdur. Azalanı tapmaq üçün mən nə etməliyəm? Fərq ilə çıxılanı, yəni 5-i, toplamalıyam. Yəni, azalanı tapmaq üçün fərqin üstünə çıxılanı gəlirik. X-də bərabərdir 20-nin üstünə 5 gələndə 25 edir. Deməli, azalan 25-dir. Başqa bir qaydanı da xatırlayaq. Məsələn, 25 çıx A bərabərdir 20-yə. Deyirəm ki, 25-dən A-nı çıxmışam edib 20. Aha, deməli, azalan var. Azaltdığım ədəd var. Çıxılan yoxdur, fərq də var. Deməli, burada mən nəyi tapmalıyam? Çıxılanı tapmalıyam. Məhçul olan çıxılandır, A-dır. A-nı tapmaq üçün, yəni çıxılanı tapmaq üçün azalandan, yəni ki 25-dən fərqi çıxacam. Yəni 20-ni çıxacam. A da bərabərdir 25-dən 20-ni çıxanda eləyir 5. Deməli, çıxılan 5-dir. Çıxma əməli ilə bağlı da bunları bilməliydik. Daha sonra vurma əməlini xatırlayaq. Məsələn, 5 vur 6 bərabərdir 30. Ortada vurma işarəsi var, vurma əməlidir. Vurma əməlinin komponentlərini sayaq. 5-i 6-ya vurmuşuq, edib 30. Vuruq, vuruq, hasil. Vurma əməlində cavabı hasil deyirik. Deməli, vuruq, vuruq, hasil. 5 və 6-nın hasili 30-a bərabərdir. Aha. İndi belə bir nümunə yazın. X vur 6 bərabərdir 30. Baxıram ki, vurma əməlidir. X-ı 6-ya vurublar edib 30. Yəni, X ilə 6-nın hasili 30-a bərabərdir. Nə məhçuldur burada? Nəyi görmürəm? Nəyi bilmirəm? X-ı. X nədir? Vuruqdur. Deməli, məhçul olan vuruqdur. Məhçul vuruğu, yəni X-ı tapmaq üçün mən nə etməliyəm?
hasili, yəni 30-u bölməliyəm məlum vuruğa, yəni 6-ya. X də bərabərdir 30-u 6-ya böləndə eləyir 5. Deməli, məhçul vuruq 5-ə bərabərdir. Və vurma əməli ilə bağlı bir qaydanı da xatırladım ki, vuruqların yerini dəyişəndə hasil dəyişmir. 5 vur 6 da 30 eləyir, 6 vur 5 də 30 edir. Keçək bölmə əməli ilə bağlı olan qaydaları da xatırlayaq. Məsələn, 32 böl 4 bərabərdir 8. Bölmə əməlidir. Ortada bölmə işarəsi var, bölmə əməlidir. 32-ni bölüblər 4-ə edib 8. Nəyi bölüblər? Baxın, 32-ni bölüblər. Onda bunun adı nə olacaq? Bölünən. Nəyə bölüblər? 4-ə bölüblər. Bu da böləndir. Cavab isə qismətdir. Deməli, bölmə əməlinin komponentlərinin adını sayaq. Bölünən, bölən, qismət. X böl 4 bərabərdir 8. Deyirəm ki, x-i bölüblər 4-ə edib 8. Burada nə yoxdur? Bölünən yoxdur. X-i bölüblər. Bölünən yoxdur. Bölünəni tapmaq üçün qisməti, yəni 8-i vurmalıyıq bölənə, yəni 4-ə. X də bərabər 8 4-ə vuranda 32-dir. Deməli, bölünən 32-dir. Bu birinci qayda. Bölmə əməlinə bağlı ikinci qaydanı da xatırladım. Məsələn, 32 böl A bərabərdir 8-ə. Baxıram ki, 32-ni bölüblər A-ya edib 8. Bölünən var, bölən yoxdur, məlum deyil, qismət də var. Deməli, məhçul olan böləndir. Nəyi tapacağım? Böləni tapacağım. Böləni tapmaq üçün bölünəni, yəni 32-ni qismətə bölməliyik, yəni 8-ə bölməliyik. A da bərabərdir 32-ni 8-ə böləndə eləyir 4. Deməli, bölən 4-ə bərabərdir. Baxın, bu dediyim qaydaları yaxşı bilsəz, tənirlər rahat həll edə biləcəksiniz. Belə, əla, qaydaları xatırladıq. Bir də əməllərin yerinə yetirilməsi ardıcıllığını da xatırlayaq. Daha sonra keçək tənliklərin izahına. Məsələn, belə bir nümunə yazım sizə və əməllərin edilməsi ardıcıllığını deyim. Tutaq ki, belə bir nümunə yazıram. 10 üstə gəl, 32 böl 4 çıx. 2 vur 3 bərabərdir. Baxıram ki, burada toplama əməli var, bölmə əməli var, çıxma əməli var, vurma əməli var. Mən birinci hansını yerinə yetirməliyəm? Onun üstünə 32 gəlib, alınan cavabı 4-ə bölüb, həmin cavabdan 2-ni çıxıb 3-ə vurub cavabı yazmalıyam. Təbii ki, yox. Belə getsəz, cavab səhv alınar. Düzgün olmaz. Əməllərin yerinə yetirilməsi ardıcıllığı var. Əgər bir əməldə toplama, çıxma, bölmə, vurma varsa, mütləq birinci bölmə ilə vurmanı və yaxud vurma ilə bölməni yerinə yetirməlisiniz. Baxıram ki, onun üstünə nə gəliblər? 32 böl 4-ün cavabını gəliblər və alınan cavabdan çıxıblar 2 vur 3-ün cavabını. Deməli, mən ilk olaraq bölmə və vurma əməlinin cavabını tapmalıyam. Deməli, burada toplama əməli var, bölmə əməli var, çıxma var, vurma var. Mən birinci nəyə yerinə yetirməliyəm? Bölmə ilə vurmanı yerinə yetirməliyəm. Daha sonra toplama və çıxma əməlini yerinə yetirəcəm. Əla. Yazırıq. 10 üstə gəl. Onun üstünə nə gəliblər? 32 böl 4-ün cavabını. 32-ni 4-ə böləndə neçə eləyir? 8 edir. Sonra çıx. Deməli, onun üstünə 32 böl 4-ün cavabını gəlib, alınan cavabdan çıxıblar 2 vur 3-ü. 2-ni 3-ə vuranda 6 edir. Bu da bərabərdir. Toplama və çıxma əməli var. Düzdürmü? Başqa bir əməl yoxdur ki burada. Yəni, vurma yoxdur, bölmə yoxdur, mötərizə yoxdur. Mən nə yerinə yetirəcəm? Birinci nə gəlirsə, onu, yəni toplama gəlirsə, toplamanın yerinə yetirəcəm. Onun üstünə 8 gəlirəm, 18. Çıxıram 6-nı. 18-dən də 6 çıxanda eləyir 12. Deməli, cavab 12-yə bərabərdir. Baxın, belə etməlisiniz. Sonra başqa bir nümunədə yazım. Məsələn, tutaq ki, yazıram 25 üstə gəl. 10 böl 2 vur 3 bərabərdir. Mən birinci hansını yerinə yetirəcəm? Baxıram ki, toplama əməli var, sonra bölmə var, vurma var. Mən birinci nəyə yerinə yetirəcəm? Yadıma salıram ki, müəllim deyib ki, toplama, vurma, bölmə varsa, təbii ki, birinci vurma və bölmədən başlayacaqs. Əla, deməli, toplama qalacaq növbəti addıma. Yəni, 25-in üstünə gələcək bunların cavabını. Çünki burada bölmə və vurma var. Yaxşı, mən bunların içində hansını birinci yerinə yetirəcəm? Bölməni mi, yoxsa vurmanı mı? Yadınızda qalsın. Bölmə, vurma bu ardıcıllıqla gəlibsə, bu ardıcıllıqla yerinə yetirirsiniz. Yəni, birinci bölmə gəlməyib, deməli, böləcəksiniz. Onu 2-yə bölüb, alınan cavabı 3-ə vurub,
25'in üstünə gələcəksiniz. Birinci vurma olsaydı vurmanı yerinə yetirəcəkdiniz. Mən baxıram ki burada, yəni burada 10 böl 2 vur 3 əməlində birinci bölmə əməli gəlir. Deməli birinci bölmə yerinə yetiriləcək, sonra vurma. Amma birinci vurma gəlsəydi vurma yerinə yetirərdim. Yaxşı, ardıcıllıq necədirsə elə yerinə yetirəcək. Vurma, bölmə, bölmə, vurma fərqi yoxdur. Burada başqa bir əməl yoxdur ki, toplama əməli, çıxma əməli yoxdur ki, və yaxud mötərizə yoxdur ki, yoxdur. Bu ardıcıllıqda birinci bölmə gəldiyi üçün bölməni yerinə yetirəcəm. Yazırıq 25 üstəgəl 10-u böləcəm 2-yə. Eləyəcək 5, sonra vurmalıyım 3-ə. Bərabərdir. Toplama vurma, təbii ki, vurmanı yerinə yetirəcəm. 25 üstəgəl 5-i vururuq. 3-ə eləyir 15. Bu da bərabərdir. Tez 25-in üzərinə 15 gəlirəm. Bu da eləyəcək, təbii ki, 40. Deməli, cavab 40-a bərabərdir. Yəni, yadınızda qalsın da, məsələn, adi bir nümunə yazıram. Məsələn, tutaq ki, 5 vur 2 böl. Və yaxud belə yazaq, bir böyədə də olsun. 5 vur 4, böl 2. Birinci hansını yerinə yetirəcəm? Burada vurma və bölmə var. Mən birinci bölməni yerinə yetirib, daha sonra vurmanı yerinə yetirəcəm. Xeyr. Görürsünüz ki, burada təkcə vurma və bölmə əməli var. Başqası yoxdur. Mən burada ardıcıllıqla gələcəm. Birinci hansı gəlir? Vurma. Deməli, vurmanı yerinə yetirməliyəm. Baxın, burada birinci bölmə gəlmişdi. Bölməni yerinə yetirdim. Burada da birinci vurma gəlir, vurmanı yerinə yetirəcəm. 5-i vururam 4-ə, 20 edir. Alınan cavabı bölürəm 2-yə, eləyir 10. Bu qədər sadə. Belə, lövhəni silim. Başqa bir nümunədə yazım. Daha sonra keçə tənliklərin izahına. Məsələn, tutaq ki, belə bir nümunə yazım. 20, üstə gəl, 3, vur, 3, üstə gəl. 5 vur 2 üstə gəl 1. Aha, bunu hesablamaq istəyirəm. Deyirəm ki, burada nə var? Baxın, toplama var, vurma var, toplama var, mötərizə var. Yadınızda qalsın, əgər bir əməl verilirsə və onun içərisində mötərizə varsa, mütləq mötərizənin içindəki əməl yerinə yetirilməlidir. Deməli, digərlər olduğu kimi qalır. 20 üstə gəl, 3 vur, 3 üstə gəl. Mötərizənin içindəki əməl yerinə yetirilir. Mötərizənin içinə baxıram, nə var burada? 5 vur, 2 üstə gəl, 1 var. Təbii ki, birinci vurmanı yerinə yetirəcəm. 5-i 2-yə vururam, 10. Onun da üstünə 1 gəlirəm, edir 11. Mötərizənin cavabını tapdım. Bərabərdir. İndi burada nə var? Toplama, vurma və yenə toplama əməli var. Təbii ki, artıq öyrənmişik ki, toplama, vurma və toplama varsa, deməli, vurma yerinə yetiriləcək. Yəni, ilk olaraq vurma yerinə yetiriləcək. Digərləri olduğu kimi qalacaq. Yazırıq. 20 üstə gəl. 20-nin üstünə nəyə gəliblər? 3 vur, 3-ün cavabını gəliblər. 3-ü 3-ə vuranda 9 edir. Deməli, 20-nin üstünə 9 gələcəm. Sonra alınan cavabın üstünə də 11-i gələcəm. Bu qədər sadə. 20-nin üstünə 9 gələndə eləyir 29 və 29-un da üstünə 11 gələndə eləyir 40. Deməli, cavab 40-a bərabərdir. Keçək tənliklərin izahına. Birinci ilə başlayırıq. X üstə gəl 17, bərabərdir 31. Qeyd edim ki, tənliklər Əlləzov kitabında tənliklər mövzusuna aiddir. Yəni, Əlləzov kitabındakı tənlikləri izah edirəm. Toplama əməlidir. Toplama əməlinin komponentlərini sayaq. Toplanan, toplanan, cəm. Burada dəyişən var. Birinci toplanan nədir bilmirəm, məhçuldur. Aha, bu tənlikdir. Və birinci toplanan yerində X yazıblar. Nəyi tapmalıyam? X-i tapmalıyam. Bu nədir? Birinci toplanandı. Yəni, məhçul olan toplanandı. Məhçul toplananı, yəni X-i tapmaq üçün mən nə etməliyəm? Cəmdən, yəni ki, 31-dən çıxmalıyam məlum olan toplananı, yəni 17-ni. Məlum olan 17-dir, deməli 17-ni çıxacam. Deməli, məhçul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxırıq. Yəni, 31-dən 17-ni çıxırıq. 31-dən də 17-ni çıxsaq, eləyəcək. 14. Deməli, məhçul toplanan 14-də bərabərdir. Birinci tənliyi həll etdik. Gördünüz mü, öyrəndiyimizi burada tətbiq etdik. Keçək ikinci tənliyə. Yazılıb ki, 28 üstə gəl, x böl 2 bərabərdir 49-a. Aha, indi baxıram bura. Nə baş verib burada? Görürəm ki, toplama əməli var, bir də bölmə əməli var. Biz öyrənmişik ki, əgər toplama və bölmə varsa, təbii ki, birinci bölməni yerinə yetirəcəm. Düzdür.
Ama mən yerinə yetirə bilmirəm. Niyə? Çünki burada bölmə əməlində dəyişən var, x var. X böl 2-nin cavabını tapa bilmirəm. Onda fikirləşirəm. Burada nə baş verib? 28-in üstünə gəliblər x böl 2-nin cavabına. Edib 49. Onda mən buna necə baxaram? Toplanan, toplanan və cəm kimi baxaram. Çünki 28-in üstünə bu ədədi gəlirlər. Burada cavab nədirsə onu gəlirlər. Eləyir 49-da. Deməli, bu nədir? Toplanan. Toplanan cəmdir. Mən nəyi tapmalıyam? Məhsul toplananı tapmalıyam. Baxın, burada məhsul toplanan x böl 2-nin cavabıdır. Məhsul toplananı tapmaq üçün, yəni x böl 2-nin cavabını tapmaq üçün nə etməliyəm? Məhsul toplananı tapmaq üçün cəmdən, yəni ki, 49-dan çıxmalıyam məlum toplananı, yəni 28-i. X böl 2 bərabərdir. Tez 49-dan 28-i çıxıram. Eləyəcək 21. Deməli, x böl 2-nin cavabı neçə eləməlidir? 21 etməlidir. Əla. İndi fikirləşirəm. Yəni ki, baxın, 28-in üstünə 21 gəliblər, edib 49-da. Yəni, buradakı məhsul toplanan 21-ə bərabərmiş. Bunu tapdıq. İndi düşünürəm ki, mən burada x-i tapmalıyam da. X-i bölüblər 2-yə eləyib 21. Aha, bu artıq bölmə əməlidir. Mən də bölmə əməlini bilirəm də. Nə idi? Bölmə əməlində bölünən var idi. Bölən var idi, qismət var idi. Yəni, komponentləri bölünən, bölən qismətdir. Baxın, x-i bölüblər 2-yə edib 21. Yəni, bölünən burada x-dir. Bölünən, bölən, qismət. Nədir məhçul olan? Görmədiyim, bilmədiyim nədir? X-dir. X-in adı nədir? Bölünəndir. Deməli, burada bölünən yoxdur. Bölünəni tapmaq üçün biz nə etməliyik? Bölünəni tapmaq üçün qisməti, yəni 21-i vurmalıyıq bölənə, yəni 2-yə. X də bərabərdir. 21-i 2-yə vuranda eləyir 42. Deməli, x-ın qiyməti 42-yə bərabərdir. Bizə deyirdi ki, x-ı tap, tənliyin kökünü tap, tapdıq ki, 42-yə bərabərdir. Keçək 3-cü tənliyə. Altmışdan çıxıblar x-ı edib 13. Aha, baxıram ki, burada bir dənə çıxma əməli var. Deməli, çıxma əməlidir. Nə baş verib? 60-dan çıxıblar x-ı edib 13. Çıxma əməlinin komponentləri nə idi? Azalan, çıxılan fərqi idi. Burada nə yoxdur? Məhçul olan nədir? Çıxılandı. Mən nəyi tapmalıyam? Çıxılanı, yəni x-ı tapmalıyam. Çıxılanı tapmaq üçün nə etməliyik? Azalandan, yəni ki, 60-dan çıxmalıyıq fərqi, yəni 13-ü. Bu qədər sadə. X də bərabərdir, 60-dan da 13-ü çıxanda eləyir 47. Deməli, x 47-yə bərabərdir. Yəni ki, çıxılan 47-dir, 60-dan 47-ni çıxanda edir 13. Keçək 4-cü tənliyə. Yazılıb ki, 57 çıx. 60 böl x bərabərdir 52. Baxın, yazılan tənliyi başa düşməyə çalışmalıyıq. Mən deyirəm ki, burada çıxma və bölmə əməli var. Əgər çıxma və bölmə varsa, mən birinci bölməni yerinə yetirməliyəm. Amma baxıram ki, bölmə əməlində x var. Yəni, yerinə yetirə bilməyəcəm. Onu məntiqlə fikirləşirəm ki, nə baş verib burada? 57-dən çıxıblar, baxın, bunun cavabını edib 52. Onda bu nədir? Azalandı, çıxılandı və fərqdir. Mən nəyi tapmalıyam? Çıxılanı tapmalıyam da. Çıxılan nədir bilmirəm. 60 böl x-ın cavabı nədir bilmirəm. Çünki 57-dən çıxıblar bunun cavabını, yəni 60 böl x-ın cavabını edib 52. Deməli, mən çıxılan nədir bilmirəm. Deməli, mən çıxılanı tapmalıyam. Yəni, 60 böl x-ın cavabını tapmalıyam. 60 böl x-ın cavabı çıxılandır. 57-dən çıxıblar bunun cavabını edib 52. Onda mən çıxılanı tapmaq üçün nə etməliyəm? Azalandan, yəni 57-dən çıxmalıyam fərqi, yəni 52-ni. 60 böl x bərabərdir 57-dən 52-ni çıxanda eləyir 5. Deməli, baxın, burada olan o çıxılan 5 imiş. 57-dən 5-i çıxıblar ki, edib 52-də. Yəni, bu 60 böl x-ın cavabı 5-ə bərabər imiş. Tapdıq. Əla. İndi x-i tapa bilərik. Deyirəm ki, 60-ı bölüblər x-a edib 5. Deməli, bu bölmə əməlidir. Bölmə əməlinin komponentlərini də yadımıza salaq. Bölünən, bölən, qismət. Nə yoxdur burada? Bölən yoxdur. Deməli, böləni tapmalıyam. Böləni tapmaq üçün nə etməliyəm? Bölünəni, yəni 60-ı
bölməliyəm qismətə, yəni 5-ə. X də bərabərdir 65-ə bölsək 6-da 5 bir dəfə, 10-da 5 iki dəfə, yəni eləyəcək 12. Deməli X-ın qiyməti 12-yə bərabərdir. Tənliyin kökü 12-dir. 4-cü tənliyi də bitdi. Keçək 5-ə. Beşinci tənlik. Yazılıb ki, 10 üstə gəl 55 vur 2. 55. Baxın, buradakı ulduz işarəsi vurma kimi gedir. 55-i vurublar 2-yə. Çıx. X-ı vurublar 4-ə. Edir nə? 100. Aha. Mən görəsəm bunu necə həll edəcəm? Öz beynimdə fikirləşirəm. Burada nə var? Toplama var. Vurma var. Çıxma var. Vurma var. Əgər toplama, vurma, çıxma, vurma varsa təbii ki, mən birinci vurma əməllərini yerinə yetirəcəm. Tez vurma əməllərinin altına xətt çəkirəm. 55 vur 2, x vur 4. Mən bunlardan hansının cavabını tapa bilirəm? X vur 4-ün cavabını tapa bilirəm? Xeyr, çünki x-in x nədir bilmirəm. Amma 55 vur 2-nin cavabını tapa bilərəm. Onu da tapaq. 10 üstə gəl, tez 55-i vururam 2-yə. Eləyir 110. Çıxılsın, x vur 4. Bərabərdir 100-ə. İndi öz beynimdə fikirləşirəm. Onun üstünə 110 gəliblər və çıxıblar x vur 4-ün cavabına. X vur 4-ün cavabı nədir bilmirəm. Amma bilirəm ki, onun üstünə 110-u gəliblər, alınan cavabdan çıxıblar x vur 4-ün cavabını edib 100. Deyirəm ki, onda 10-la 110-u toplaya bilərəmmi? Yəni, bunun nə olduğunu tapa bilərəmmi? Bəli, onun üstünə 110 gələndə eləyir 120. Deməli, 120-dən çıxıblar nəyi? X vur 4-ün cavabını eləyib 100. Onda bu nədir? Azalandı, çıxılandı, fərqdir. Nəyi tapmalıyam? Çıxılanı tapmalıyam. Yəni, x vur 4-ün cavabını tapmalıyam. Mən çıxılanı tapmaq üçün nə etməliyim? Azalandan fərqi çıxmalıyam. 120-dən çıxmalıyam 100-ü. X vur 4 bərabərdir. 120-dən 100-ü çıxanda eləyir 20. Deməli, 120-dən 20-ni çıxıblar ki, edib 100. Deməli, x vur 4-ün cavabı 20-yə bərabərdir. Elə də yazmışam. İndi baxıram, vurma əməlidir. X-i vurublar 4-ə edib 20. Vurma əməlinin komponentlərində yaxşı bilirik. Vuruq, vuruq hasildir. Məhçul olan vuruqdur. Məhçul vuruğu, yəni x-i tapmaq üçün nə etməliyəm? Hasili, yəni 20-ni bölməliyəm məlum vuruğa, yəni 4-ə. X də bərabərdir 20-ni 4-ə böləndə eləyir 5. Deməli, x 5-ə bərabərdir. Yəni, tənliyin kökü 5-dir. 5-ci tənliyi də bitirdik. Keçək 6-ya. 6-ya. Tənliyi olduğu kimi köçürürəm. Y-i bölüblər 3-ə. Çıxıblar 51-i. Edib 1. Baxın, bunu başa düşmək lazımdır. Burada çıxma və bölmə əməli var. Təbii ki, birinci bölməni yerinə yetirməliyəm. Y-i bölməlik 3-ə. Mən Y-i 3-ə bölə bilərəm. Xeyr. Niyə? Çünki Y-də dəyişəndə bilmirəm axı nəyi 3-ə bölüm. Onda fikirləşirəm ki, burada nə baş verib? Bu tənlikdə nə baş verib? Heç nə. Y-i bölüblər 3-ə. Çünki birinci bölmə əməli yerinə yetirilir də. Y-i bölüblər 3-ə və alınan cavabdan, yəni baxın bunun cavabı nədirsə bundan, çıxıblar 51-i, çünki çıx 51 yazıblar da, edib 1. Aha, deməli bunun cavabı nədirsə, çıxıblar 51-i, edib 1. Onda çıxma əməlinin komponentlərini yadıma salım da, azalan, çıxılan fərq. Deməli, nə yoxdur? Azalan yoxdur. Y böl 3-ün cavabı azalandır. Azaltdığımız ədəd bunun cavabıdır. Nədir bilmirəm, amma bilirəm ki, bu cavabdan, yəni Y böl 3-ün cavabından çıxıblar 51-i, edib 1. Onda bu azalandı. Nəyi tapmalıyam? Azalanı tapmalıyam. Azalanı tapmaq üçün, yəni Y böl 3-ün cavabını tapmaq üçün fərqlə çıxılanı toplamalıyam. 1 üstə gəl 51 yazmalıyam. Y bölü 3 bərabərdir. Birin üstünə 51 gələndə 52-dir. Əla. Deməli, bunun cavabı 52-ymiş. Və 52-dən 51 çıxıblar edib 1. Yəni, azalan 52-ymiş. Əla. İndi baxırıq bura. Y-i bölmüşü 3-ə edib 52. Yəni, bölmə əməlidir. Bölmə əməlinin komponentləri nə idi? Bölünən, bölən qismətdir. Bölünəni tapmaq üçün qisməti bölənə vurmalıyam. Burada məhçul olan bölünəndir.
bölünəni tapmaq üçün, yəni eqriqi tapmaq üçün qisməti, yəni 52-ni vurmalıyam bölənə, yəni 3-ə. Bu qədər sadə. Y də bərabərdir 52-ni vurduqca. 6-6 yazıb vura bilərsiniz. Şifahi vurum. 50-ni 3-ə vururuq 150. 2-ni 3-ə vururuq 6. 150-nin də üstünə 6 gəlirəm. Edir 156. Burada 6-6 da vursaq. 2-ni 3-ə vuracağım 6. 5-i 3-ə vuracağım 15. Elədir 156. Deməli, başa düşdük ki, Y 156-ya bərabərdir. Bu tənliyi də belə bitdi. Keçirik 7-ci tənliyə. (12) çıxılsan x üstə gəl 1 böl 2 bərabərdir 2. Deməli, nə baş verir? Baxıram ki, burada çıxma əməli var, mötərizənin içində toplama əməli var, sonra da bölmə əməli var və cavab olub 2. Baxın, normalda biz nə edirik? Mötərizənin cavabını tapırıq, düzdür. Sonra nə edəcəm? Mən mötərizənin cavabını tapandan sonra burada olacaq çıxma əməli, bölmə əməli. Təbii ki, bölmənin yerinə yetirəcəm. Deməli, mən buradan başa düşməliyəm ki, x böl 1-in cavabı nədirsə, bölüblər 2-yə və alınan bu cavabı 12-dən çıxıblar edib 2. Amma mən bunun cavabını tapa bilmirəm. Niyə? Çünki mötərizənin içində x var. X-in üstünə 1 gəliblər. Alınan cavabı 2-yə bölüblər. Axı, mən bilmirəm x nədir. X-in üstünə 1-i gələcəm. Cavab neçə eləyəcək ki, mən 12-yə bölməliyəm? Bunu fikirləşirəm. Deməli, deyirəm ki, 12-dən çıxıblar. Baxın, bunun cavabını edib 2. Belə fikirləşirəm. Aha, 12-dən çıxıblar bunun cavabını. Baxın, bunun cavabını edib 2. Onda deyirəm ki, belə yanaşaq da buna. Azalan, çıxılan, fərq yanaşaq. Çünki 12-dən çıxıblar bunun cavabını edib 2-dən. Onda biz nəyə tapmalıyıq? Çıxılanı tapmalıyıq. Yəni, x üstə gəl 1 böl 2-nin cavabını tapmalıyıq. Bunun cavabı çıxılandır. Çünki bunun cavabını 12-dən çıxıblar edib 2. Onda mən çıxılanı tapacağım. Çıxılanı tapmaq üçün nə etməliyəm? Azalandan, yəni 12-dən fərqi çıxmalıyam. Yəni 2-ni çıxmalıyam. X üstə gəl 1 böl 2 bərabərdir. 12-dən 2-ni çıxanda eləyir 10. Deməli, 12-dən 10-u çıxıblar edib 2. Yəni, baxın, bunun cavabı, yəni bu çıxılanın cavabı 10 imiş. 12-dən 10-u çıxıblarmış. Əla, bu hissəsini tapdıq. İndi baxırıq aşağıda yazdığımız yeni tənliyə. X üstə gəl 1-in cavabını bölüblər 2-yə edib 10. Deməli, X üstə gəl 1-in cavabını tapa bilmirəm. Amma bilirəm ki, bunun cavabını bölüblər 2-yə edib 10. Onda bu nədir? Bölünəndir, böləndir, qismətdir. Mən nəyi tapmalıyam? Bölünəni, yəni x üstə gəl, 1-in cavabını tapmalıyam. Bölünəni tapmaq üçün mən nə etməliyəm? Qisməti bölənə vurmalıyam. X üstə gəl, 1 bərabərdir. 10-u 2-yə vuranda 20 edir. Əla, deməli, bölünən 20 imiş. 20-ni 2-yə bölüblər edib onda. Aha, biz bölünəni tapdıq. İndi baxaq aşağıdakı tənliyə. Toplama əməlidir. X-in üstünə 1 gəliblər, edib 20. Toplanan cəmdir. Məhçul toplanan, yəni X-i tapmaq üçün nə etməliyik? Cəmdən məlum toplanan çıxmalıyıq. Cəm 20-dir, məlum toplanan da 1-dir. Deməli, 20-dən 1-i çıxmalıyam. X də bərabərdir. 20-dən 1-i çıxanda eləyir 19. Deməli, X, yəni tənliyin kökü 19-a bərabərdir. Sadələşdirə yazdıq və x-in 19 olduğunu tapdıq. Belə, 7 dənə sualın izahı, tənliyin izahı bitdi. Keçirik 8-ciyə. 7 vur 2x bərabərdir 196. Nə başa düşürük buradan? 7-ni vurublar 2x-a. 2x nə deməkdir? Baxın, 2x, 2 vur x deməkdir. Əla. Deməli, bunların hamısı vurğulardır da. Hətta sizə daha aydın olsun deyə qıraqda izah eləyəcəm. Baxın, yazılıb 7 vur 2 vur x. Çünki 2 vur x elə 2x deməkdir. Yaxşı. Deməli, 7-ni vurublar 2-yə, vurublar x-ə edib 196. Mən bilirəm ki, vuruqların yerini dəyişəndə hasil dəyişmir. Düzdür mü? Deməli, mən 7-ni 2-yə, 2-ni 7-yə vuraram. Sonra aldığım cavabı vuraram x-ə və 196, yəni x-in nə olduğunu tapmağa çalışaram. Çünki mən bilirəm ki, vuruqların yerini dəyişəndə hasil dəyişmir. 7-ni x-ə vuraram. Sonra 7x-ı, çünki 7-ni x-ə vuranda 7x eləyir də. 7x-ı vuraram 2-yə eləyir 14x və yaxud belə eləyərəm. 2-ni vuraram x-ə 2x, 2x-ı da vuraram 7-yə eləyir 14x. Görürsünüz, vuruqların yerini dəyişəndə hasil dəyişmir. Bu məntiqlə deyirəm ki,
Mən elə 7-ni birbaşa 2-yə qısa vuraram da. 7-ni 2-yə qısa vuranda neçə eləyir? 7-ni 2-yə vururam, eləyir 14. Bu da x elədi 14x. Deməli 14x-in cavabı 196-ya bərabər olmalıdır. Yəni burada nə başa düşürəm? Başa düşürəm ki 14-ü vurublar x-a edib 196. Yaxşı. Vuruq, vuruq hasildir. Mən nəyi tapmalıyam? Məhçul vuruq. Yəni x-i tapmalıyam. Məhçul vuruğu tapmaq üçün mən nə etməliyəm? Hasili, yəni 196-nı bölməliyəm məlum vuruğa. Yəni 14-ə. X-də bərabərdir. 196-nı 14-ə bölək. 19-un içində 14 bir dəfədir. 56-ın da içində 14 4 dəfədir. Eləyəcək. Deməli 14. Yəni x 14-ə bərabərdir. Bu tənliyin kökü 14-dür. Bitdi. Elə sadə. Sadəcə burada nə etdiyimizi başa düşməyə çalışaq. 7-ni 2x-a rahat vurdum. Çünki vuruqların yeni dəyişəndə hasil dəyişmir və 7-ni 2-yə vururam 14, 14x-a vururam eləyir 14x. 14x bərabərdir 196. X-də tapmaq üçün, yəni məhçul vuruğu tapmaq üçün hasili məlum vuruğa böldük, yəni 14-ə böldük, elə də 14. Yəni x tənliyin kökü 14-ə bərabərdir. Baxaq 9-cuya. Yazılıb ki, 30 böl x bərabərdir 6. Təkcə bölmə var burada, bölmə əməlidir. 30-u bölüblər x-a edib 6. Bölmə əməlinin komponentlərini yadımıza salaq. Bölünən, bölən, qismət. Çünki 30-u bölüblər də, onda 30 bölünəndir. Nəyi tapacağım? Böləni tapacağım. Məhçul olan böləndir. Böləni tapmaq üçün nə etməliyəm? Bölünəni, yəni 30-u qismətə bölməliyəm, yəni 6-ya bölməliyəm. X də bərabərdir. 30-u 6-ya böləndə eləyir 5. Deməli, tənliyin kökü 5-ə bərabərdir. Yəni, bölünən, yox, bölən, bölünən, bölən. Yəni, bölən, yəni x 5-ə bərabərdir. Yaxşı, burada 30 bölünəndir, x böləndir. 6 isə qismətdir. Biz nəyi tapdıq? X-in 5 olduğunu, yəni bölənin 5 olduğunu tapdıq. Keçək 10-cuya. 120 böl 3 böl x bərabərdir 5. İndi nə başa düşürük burada? Baxırıq ki, ancaq bölmə əməlidir, düzdür. Bölmə əməlidirsə ardıcıllıqla yerinə yetirərəm də. Yəni 120-ni bölərəm 3-ə, sonra alınan cavabı bölürəm x-a, eləyir 5. Əla. 120-ni 3-ə böləndə neçə eləyir? 40 eləyir. Deməli, 120 böl 3-ün cavabını, yəni 40-ı bölüblər x-a, edib nə? 5. Bölmə əməlidir. Bölünən, bölən, qismət nə yoxdur? Bölən yoxdur, yəni x yoxdur. Böləni tapmaq üçün nə etməliyəm? Bölünənə, bölünəni, yəni 40-ı qismətə bölməliyəm, yəni 5-ə bölməliyəm. X də bərabərdir, 40-ı 5-ə böləndə eləyir 8, deməli x 8-ə bərabərdir. Yəni 120-ni 3-ə böləndə 40 eləyir, 40-ı da 8-ə böləndə eləyir 5. Bu qədər sadə. 11-ə baxırıq. 10 üstəgəl, mötərizədə 4, y üstəgəl 4. Böl 4 bərabərdir 12. Baxın, onun üstünə gəliblər bunun cavabını. Haradan bilirəm? Çünki mən bilirəm ki, burada toplama, toplama, bölmə əməli var. Amma burada mötərizə də var. Yəni, normal qayda ilə biz nə etməliyik? Birinci mötərizənin içini yerinə yetirməliyik. Mən mötərizənin içini yerinə yetirdim tutaq ki. Düzdür. Sonra nə edəcəm? Aldığım cavabı böləcəm 4-ə də. Çünki daha sonra bölmə yerinə yetirilməlidir. Birinci mötərizənin içi yerinə yetiriləcək, sonra bölmə əməli yerinə yetiriləcək, sonra toplama əməli yerinə yetiriləcək. Mən deyirəm ki, axı mən mötərizənin cavabını tapa bilmirəm, çünki burada y var. Mötərizənin cavabını tapsam, alınan cavabı rahat bölə biləcəm 4-ə, amma tapa bilmirəm. Deməli, mən baxın bu hissənin cavabını tapa bilmirəm. Onda fikirləşirəm. Nə ediblər burada? Onun üstünə gəliblər, baxın, bunun cavabını, buradan alınan cavabı eləyib 12. Yəni, bu nədir? Toplama əməlidir. Onda toplanan, toplanan cəm olurmu? Bəli. Mən nəyi tapmalıyam? Məhçul toplananı tapmalıyam. Yəni, baxın, bunun cavabını tapmalıyam. Çünki bunun cavabı nədirsə, gəliblər onun üstünə edib 12. Onda bu məhçul toplanandır. Məhçul toplananı tapmaq üçün cəmlə məlum toplananı çıxmalıyam. Yəni, 12-dən çıxmalıyam onu. Yazırıq 4, y, üstə gəl 4, böl 4, bərabərdir. 12-dən 10-u çıxıram, eləyir 2. Əla. İndi baxıram. Nə baş verdi burada, nə yarandı? Mötərizənin içində toplama əməli var. Deməli, mən birinci təbii ki, mötərizənin içini yerinə yetirməliyəm də, düzdür. Amma yerinə yetirə bilmirəm, çünki burada y var. Amma bilirəm ki, mötərizənin cavabını tapdıqdan sonra alınan cavabı bölüblər 4-ə edib 2.
Onda bu nədir? Möhtərizənin cavabı bölünəndir də. Möhtərizənin cavabı nə olacaqsa bölünən olacaq. Mən nəyi tapmalıyam? Bölünəni tapmalıyam. Çünki bunun cavabını bölüblər 4 eləyib 2. Onda bu bölünəndir, böləndir, qismətdir. Bölünəni tapmaq üçün, yəni 4, y, üstə gəl 4-ü tapmaq üçün nə etməliyik? Qisməti. Bölənə vurmalıyıq. Yəni 2-ni vurmalıyıq 4-ə. Yazıram 4, y, üstə gəl 4 bərabərdir. 2-ni 4-ə vuranda eləyir 8. Aha, yazdıq. Görürsünüz, sadələşdikcə tənliyimiz sadələşir. İndi baxıram. 4-ü vurublar y-də, alınan cavabın üstündən 4-ü gəliblər, edib 8. Baxın, normalda birinci vurmanı yerinə yetirməliyəm də düzdür. Amma mən vurmanı yerinə yetirə bilmirəm. Çünki burada y var, dəyişən var. Yəni, 4-ü y-də vurub cavabı ala bilmirəm. Amma bilirəm ki, 4-ü y-də vurduqdan sonra alınan cavabın üstünə 4-ü gəlməliyəm, eləməlidir 8. Onda bu nədir? Toplanan cəmdirmi? Bəli. Onda mən məhsul toplananı, yəni 4y-i tapmalıyam. Məhsul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxacağam. Yəni 8-dən çıxacağam 4-ü. Cəm 8-dir, məlum toplanan da 4-dür. Əla. 4y bərabərdir. 8-dən 4 çıxanda eləyir 4. Deyirəm ki, 4-ü vurublar y-ə, eləyib 4. Yəni bu nədir? Vurmadır. Vurma əməlinin komponentləri nədir? Vuruq. Vuruq hasildir. Nəyi tapacağam? Məhsul vuruğu tapacağam, yəni y-i tapacağam. Məhsul vuruğu tapmaq üçün hasili, yəni 4-ü bölürəm məlum vuruğa. Yəni, baxın bu 4-ə. Y-də bərabərdir. 4-ü 4-ə böləndə eləyir 1. Deməli, Y, yəni bu tənliyin kökü 1-ə bərabərdir. Silim lövhəni və 12 ilə davam edək. Keçirik 12-yə. Deməli, nə yazılıb? Y böl 6, üstə gəl 12, bərabərdir 60. Toplama bölmə əməli var. Təbii ki, birinci bölməni yerinə yetirməliyəm. Yəni, bu bölmənin cavabı nədirsə, üstünə 12 gəlməliyəm, tapmalıyam 60-ı. Deyirəm ki, bölmə əməlinin cavabını tapa bilmirəm. Yəni, Y-i 6-ya bölə bilmirəm. Amma bilirəm ki, Y-i 6-ya böləndən sonra alınan cavabın üstünə 12-ni gələcəm, eləyəcək 60. Onda bu nədir? Toplanan cəmdir. Çünki bunun cavabı ilə 12-ni toplayacağım da, deməli toplanan cəmdir. Nəyi tapacağım? Məhsul toplananı, yəni y böl 6-nı. Məhsul toplananı tapmaq üçün nə etməliyəm? Cəmdən, yəni ki 60-dan çıxmalıyam məlum toplananı, yəni 12-ni. Y böl 6 bərabərdir. 60-dan da 12-ni çıxanda 48 edir. Əla. Deməli, y böl 6-nın cavabı 48 imiş. Yəni, 48-in üstünə 12 gəliblər ki, edib 60. Aha. İndi baxıram. Y-i bölüblər 6-ya, edib 48. Bölmə əməlidir. Bölmə əməlinin komponentlərini yadımıza salaq. Bölünən, bölən, qismət. Nə yoxdur? Bölünən yoxdur. Bölünən tapmaq üçün mən nə etməliyəm? Qisməti, yəni 48-i vurmalıyam bölənə, yəni 6-ya. Y-də bərabərdir. Şifahi vuracağım. 40-ı vururuq 6-ya. Eləyəcək 240. 8-də vuranda 6-ya. Eləyir 48 və 240-ın da üstünə 48 gələndə eləyir 288. Yəni ki, 48-i vuranda 6-ya elədi 288. Deməli, Y 288-ə bərabərdir. Keçək 13-cü tənliyə. Baxın, burada ulduz işarəsi vurmanı göstərir. 2-ni vurublar x-a, üstünə 17 gəliblər, edib 27. Yazıram, 2 vur x, üstə gəl 17, bərabərdir 27. Baxın, yenə təbii ki, burada vurma və toplama əməli olduğu üçün birinci vurmanı yerinə yetirəcəm. Vurmanı yerinə yetirmək üçün nə etməliyim? 2-ni x-a vurmalıyam. Deyirəm ki, axı, mən vurmanı yerinə yetirə bilmirəm. Niyə? Çünki vuruqlardan biri məhçuldur. X-ı da bilmirəm nədir. Yəni, 2-ni x-a vura bilmirəm. Bəs onda nə etməliyim? Tənliyə bir də baxıram. 2-ni x-a vuracaqdım. Alınan cavabın üstünə 17-ni gələcəkdim. Eləyəcəkdi 27-də. Onda mən buna belə baxaram da. 2 vur x-ın cavabı nədirsə,
Üstünə gəliblər 17-ni, edib 27. Yəni bu toplanan toplanan cəmdirmi? Bəli, toplanan toplanan cəmdir. Çünki 2-ni vuranda x-ə alınan cavab nə olacaqsa, üstünə 17 gələcək, eləcə 27. Deməli bu toplanan toplanan cəmdir. Onda mən məhsul toplananı tapacağam. Yəni 2 vur x-i tapacağam. Məhsul toplananı tapmaq üçün nə etməliyik? Cəmdən, yəni ki 27-dən çıxmalıyıq məlum toplananı, yəni 17-ni. 2 vur x bərabərdir. 27-dən 17-ni çıxanda eləyir 10. Aha, 2-ni vurublar x-a edib 10. Vuruq, vuruq hasildir. Burada nə məlum deyil? Baxın, 2-ni vurublar x-a edib 10. Birinci vuruq, ikinci vuruq və hasil. Məhsul vuruq var burada. 2-ni nəyə vurmuşam bilmirəm. Məhsuldur. Vuruqlardan biri məhsuldur. Məhsul vuruğu tapmaq üçün mən nə etməliyəm? Hasili, yəni onu məlum vuruğa, yəni 2-yə bölməliyəm. X də bərabərdir 10-u 2-yə böləndə eləyir 5. Deməli tənliyin kökü 5-ə bərabərdir. Növbəni silim və 14-cü tənliyi ilə davam edək. Baxırıq 14-ə. Deyək. Aha. 14. 14-də nə etməliyik? Biraz yuxarıdan yazmayın, yaxşısı. Deməli, 14-də yazılıb ki, baxın, necə var, elə də köçürürəm. 72 çıx, 60 böl. Mötərizədə bir şey yazıblar. X böl, 5 çıx, 5. Sonra bərabərdir 12 yazıblar. Gözümüz qorxmasın, çox sadədir. Baxın. Normalda mötərizənin içində eləməliyəm, düzdür. Deyirəm ki, mötərizənin içində x var eləyə bilməyəcəm. Amma bilirəm ki, mötərizənin cavabı nədirsə, bunu tapandan sonra nə etməliyəm? Çıxma və bölmə əməli qalırsa, deməli bölməni yerinə yetirməliyəm. Yəni ki, bu mötərizənin cavabı nədirsə, 60-ı, baxın bu 60-ı bölməliyəm bu mötərizənin cavabına və alınan o ümumi cavabı 72-dən çıxmalıyam, eləməlidir 12. Deməli, mən 72-dən nəyi çıxmalıyam, bunu başa düşməyə çalışmalıyıq. 72-dən, baxın, bunun cavabını çıxacam. Onda azalan, çıxılan fərqdir mi? Bəli, biz nəyi tapacaq? Çıxılanı tapacaq. Onda çıxılanı tapmaq üçün nə edəcək? Azalandan fərqi çıxacaq. Bu qədər sadə. Deməli, 72-dən çıxıram bunun cavabını, edir 12. Azalan, çıxılan fərq. Mən çıxılanı tapacağım. Yəni, 60 böl, x böl, 5 çıx, 5-in cavabını tapacağım. Çıxılanı tapmaq üçün azalandan, yəni 72-dən çıxıram fərqi, yəni 12-ni. Yazıram, 60 böl. X böl 5 çıx 5 bərabərdir. 72-dən 12 çıxanda eləyir 60. Deməli, başa düşdük ki, 72-dən 60 çıxanda eləyib 12. Yəni, baxın, bunun cavabı, yəni baxın, bu çıxılandı da, çıxılanın cavabı 60 imiş. Əla. Yuxarı ilə işim bitdi. Keçirəm aşağıya. İndi baxıram. Mötərizənin içini yerinə yetirməli idim, amma yerinə yetirə bilmirəm, çünki X var. Onda nə edəcəm? 60-ı bölüblər bu mötərizənin cavabına. Edib 60. Yəni, bu bölünən bölən qismətdir. Mən nəyi tapmalıyam? Böləni tapmalıyam. Yəni, bu mötərizənin cavabını tapmalıyam. Böləni tapmaq üçün, yəni x böl 5 çıx 5-in cavabını, yəni bu mötərizənin cavabını tapmaq üçün, böləni tapmaq üçün bölünəni, yəni 60-ı böləcəyik qismətə, yəni 60-a. X böl 5 çıx 5 bərabərdir. 60-ı 60-a böləndə eləyir 1. Aha. Deməli, baxın, burada qalıb nə? X böl 5 çıx 5 bərabərdir 1-ə. Deməli, birinci bölməni yerinə yetirməliyəm. Alınan cavabdan çıxmalıyam 5-i eləməlidir 1. Onda mən belə başa düşürəm ki, bu nədir? X böl 5-dən, yəni bunun cavabından çıxacam 5-i də. Deməli, bu azalandır. Yəni, mən X böl 5-in cavabı nədirsə, ondan 5-i çıxacam, eləyəcək 1. Onda bu azalan, çıxılan fərqdir. Mən nəyi tapmalıyam? Azalanı, yəni X böl 5-in cavabını tapmalıyam. Çünki X böl 5-in cavabından çıxıram 5-i. Azalanı tapmaq üçün mən nə etməliyəm? Fərqlə çıxılanı toplamalıyam. Yəni, birin üstünə 5-i gəlməliyəm. X böl 5 bərabərdir. Birin üstünə 5 gələndə edir 6. Əla. Tənliyimiz sadələşdi. İndi baxıram. Təkcə burada bölmə əməli var. X-ı bölüblər 5-ə edib 60. Yəni, bölünən, bölən qismətdir. Mən nəyi tapmalıyam?
Bölünəni tapmalıyam. Bölünəni tapmaq üçün nə etməliyəm? Qisməti, yəni 6-nı vurmalıyam bölənə, yəni 5-ə. X də bərabərdir. 6-nı 5-ə vuranda eləyir 30. Deməli, X-in qiyməti 30-a bərabərdir. Yəni, bu tənliyin kökü 30-dur. Bu da belə. Artıq 50 zoddan 14-cü tənliyin də izahını verdim. Keçirik növbətliyə. On beşə baxırıq. 48 üstə gəl 2x bərabərdir 48-ə. Baxın, buradakı 2x nə deməkdir? 2 vur x deməkdir də bilirik artıq bunu. Deməli, 48-in üstünə gəliblər 2 vur x-in cavabını eləyib 48. Niyə deyirəm ki, 48-in üstünə 2 vur x-i gəliblər? Baxın, yazıram bir də burada. 48 üstə gəl, 2 vurulsun x bərabərdir 48. Siz deyə bilərsiniz ki, yox, 48-in üstünə birinci 2-ni gəliblər, alınan cavabı vurublar x-i eləyib 48. Təbii ki, səhv deyərsiniz. Niyə? Çünki biz öyrənmişik də, əgər toplama və vurma varsa, birinci vurma yerinə yetirilir, düzdürmü? Deməli, 2 vur x-in cavabı bu nədirsə, bunu tapmalıyıq birinci. Sonra 48-in üstünə gəlməliyik, eləməlidir 48. Amma mən tapa bilmirəm. Çünki buradakı vuruqlardan biri x-dir, məhçuldur. Onu deyirəm ki, mən buna necə baxacam? 48-in üstünə bu 2 vur x-in cavabını gəliblər, edib 48. Yəni, mən buna toplanan cəm kimi baxacam. Çünki bu 2 ədədi toplayıblar da. Yəni, 48 də burada toplanandı, 2 vur x-in cavabı da toplanandı. Deməli, bu 2 dənə toplananı toplayıblar ki, edib 48. Yaxşı, biz bu gözlə baxacaq. Aha, onu da silirəm bu hissəni və deyirəm ki, 48-in üstünə gəliblər 2x-ı eləyib 48. Yəni, toplanan cəm. Məhçul toplananı, yəni 2x-ı tapmalıyam. Məhçul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxmalıyam. Yəni, 48-dən 48-ə çıxmalıyam. 2x bərabərdir. 48-dən 48 çıxanda eləyir 0. Deməli, başa düşürəm ki, 2x-ın cavabı 0 imiş. Yəni ki, 48-in üstünə 0 gəliblər, edib 48. Əla. Deyirəm ki, burada nə qaldı? 2-ni vurublar, x-ə eləyib 0. Vuruq hasil qaldı. Məhçul vuruğu, yəni x-ı tapmaq üçün nə etməliyəm? Hasili, yəni 0-ı bölməliyik məlum vuruğa, yəni 2-yə. X də bərabərdir, 0-ı da 2-yə böləndə eləyir 0. Yəni, 0-ı nəyə bölürsən, sən 0 eləyir də. Deməli, x 0 imiş. Bu qədər sadə. Həqiqətən də baxan kimi də görürük də, 48-in üstündə nəyə gələndə 48-in özü eləyəcək 0-ı? Deməli, 2 vur x-ın cavabı 0 eləməlidir. Ona belə başa düşürəm ki, 2-ni nəyə vuranda 0 eləyir? Təbii ki, 0-a vuranda 0 eləyir də. Deməli, x-ın özü də 0 imiş. Həm də tənliyi həll etdik, gördük ki, x-ın cavabı 0 imiş. 5-15 də bitdi. Keçək növbətiyə. 16. 4 vur 20 çıx x böl 4. Üstə gəl, mötərizədə 23 çıx 8. Mötərizəni bağladıq, bərabərdir 23-ə. İndi baxırıq. Təbii ki, birinci mötərizənin içindəki əməllər yerinə yetirilməlidir. Birinci mötərizəyə baxıram. Bunun cavabı tapıla bilməz. Niyə? Çünki burada x var. Mən x-i 4-ə bölməliyəm. Alınan cavabı 20-dən çıxmalıyam. Amma x-in nə olduğunu bilmədiyim üçün edə bilmirəm. Keçirik növbəti mötərizəyə. Növbəti mötərizədə 23 çıx 8 yazılıb. Mən bunun cavabını tapa bilərəmmi? Bəli. Çünki mən 23-dən 8-i çıxa bilirəm. İkisi də ədəddir də. Yəni, rahat şəkildə çıxa bilərəm. Yaxşı, onda digərlərin olduğu kimi saxlayaq. 4 vur, 20 çıx, x böl 4. Üstə gəl, 23 çıx 8-in cavabı. 23-dən də 8-i çıxanda eləyir 15. Bərabərdir 23-ə. Deyirəm ki, burada vurma var, mötərizənin içində əməl var, sonra üstə gəl 15 yazılıb, düzdür. Mötərizənin cavabını tapa bilmirəm, çünki burada dəyişən var. Deyirəm ki, tox ki, mötərizənin cavabını tapdım, düzdür mü? Tutaq ki, deyirəm də A-dır bunun cavabı. Onda nə qalacaq? 4 vurulsun, A qalacaq. Sonra üstə gəl 15 olacaq, düzdür. Yaxşı, 4 vur A, üstə gəl 15-də birinci nəyə yerinə yetirəcəm? Təbii ki, 4-ü vurmalıyam A-ya. Yəni ki, vurma yerinə yetirilməlidir. Deməli, buradan başa düşürəm ki, mötərizənin cavabı nədirsə, vurmalıyam 4-ə və alınan bu cavabın üstünə gəlməliyəm 15-i eləməlidir 23. Deməli, bunun cavabı nədirsə, baxın, bu ümumi bunun cavabı nədirsə, həmin bu cavabın üstünə gəlməliyəm 15-i etməlidir 23. Əla. Bir daha qeyd edirəm. Baxın, bunun cavabı nədirsə, üstünə gəlirik 15-i, edir 23.
Yani bu ikisini toplayan da eləməlidir 23. Onda bunlar toplananlardır. Ve ne yoxdur? Məhçul toplanan yoxdur. Baxın, birinci toplanan yoxdur. Bu məhçuldur. Bilmirəm nədir. Məhçul toplananı tapmaq üçün, yəni 4 vur, mötərizə daxilində 20 çıx, x böl 4-ün cavabını tapmaq üçün, məhçul toplananı tapmaq üçün cəmlən, yəni 23-dən çıxmalıyıq məlum toplananı, yəni 15-i. 4 vur mötərizədə. 20 çıx, x böl 4 bərabərdir. 23-dən də 15-i çıxanda eləyir 8. Əla, bura qədər həll etdik. İndi nə etməliyim? Deyirəm ki, baxın, sadələşib də artıq təlimimiz. Deyirəm ki, bu mötərizənin cavabı nədirsə? Alınan cavabı vurublar 4-ə, eləyib 8. Onda bu nədir? Vurma əməlidir. Vuruq, vuruq hasildir. Çünki mötərizənin cavabı nədirsə, onu vurublar 4-ə, eləyib 8-də. Onda bu vuruq, vuruq hasildir. Məhçul vuruğu tapmalıyıq biz. Yəni, 20 çıx, x böl 4-ün cavabını tapmalıyıq. Çünki bu məhçul vuruqdur. Məhçul vuruğu tapmaq üçün nə etməliyik? Hasili, yəni 8-i bölməliyik məlum vuruğa, yəni 4-ə. 20 çıx, x böl 4 bərabərdir. 8-i 4-ə bölürəm, 2 eləyir. Əla. Sadələşdi biraz da. İndi baxıram. Artıq görürsünüz, mötərizənin içinə gəlib çatmışıq. Bayaq heç mötərizənin içini həll eləyə bilmirdik. Artıq mötərizənin içinin həllini tapacağıq. Əla. Deyirəm ki, burada çıxma və bölmə var. Birinci təbii ki, bölməni yerinə yetirəcəm, düzdür? Və alınan cavabı 20-dən çıxacağım, eləyəcək 2. Amma mən bölməni tapa bilmirəm. Amma məntiqlə başa düşürəm ki, 20-dən çıxmalıyam nəyi? Bu bölmənin cavabını. 20-dən x-ı çıxmayacağım, ha? 20-dən çıxmalıyam x böl 4-ün cavabını. Niyə? Çünki bölmə olmalıdır da. Birinci bölməni yerinə yetirirəm normalda. Və 20-dən həmin bölmənin cavabını çıxıram. Amma mən indi bölmənin cavabını tapa bilmirəm. Çünki burada x var. Amma məntiqlə fikirləşirəm ki, 20-dən çıxacağım bunun cavabını eləyəcək 2. Onda bu nədir? Azalan, çıxılan fərqdir. Nəyi tapacağım? Çıxılanı tapacağım. X böl 4-ün cavabını tapacağım. Çıxılanı tapmaq üçün azalandan, yəni ki, 20-dən çıxmalıyam fərqi, yəni 2-ni. X böl 4 bərabərdir. 20-dən 2 çıxanda eləyir 18. Əla, görürsünüz, artıq bu hissəyə gəlib çatmışıq. Görürsünüz, sadələşdik də sadələşir. Əla, X-ı bölüblər 4-ə edib 18. Bölünən, bölən, qismət. Nəyi tapıram? Bölünəni tapıram. Bölünəni tapmaq üçün nə etməliyəm? Qisməti bölənə vurmalıyam. Yəni, 18-i vurmalıyam 4-ə. X də bərabərdir. Tez 18-i 4-ə vururam. Deməli, eləyir 40, 32, 72. Bəli. Deməli, X, yəni tənliyin kökü 72-yə bərabərdir. 16-cı tənliyi də bitdi. Keçək 17-yə. Deyir ki, 3x, yəni 3 vur x, çıxılsın 3, bərabərdir 102. Deməli, başa düşürəm ki, 3-ü vurublar x-a, alınan cavabdan çıxıblar 3-ü, eləyib 102. Aha. Onda deyirəm ki, mən 3-ü x-a vura bilmirəm. Çünki x var da burada. Təbii ki, birinci vurmanı yerinə yetirməliydim. Amma vuruqlardan biri x-dir, məlum deyil. Ona görə yerinə yetirə bilmirəm. Amma məntiqlə başa düşürəm ki, 3-ü vurmalıyıq x-a və alınan cavabdan 3-ü çıxmalıyam. Eləməlidir 102. Deməli, bundan, yəni 3x-ın cavabından çıxacam 3-ü eləyəcək 102. Onda bu nədir? Azalandır. Bəs 3 nədir? Çıxılan və cavabda fərqdir. Onda azalan, çıxılan fərq deyirik. Və biz nəyi tapırıq? Azalanı tapırıq. Yəni 3x-ı tapırıq. Azalanı tapmaq üçün biz nə etməliyik? Fərqlə çıxılanı toplamalıyıq. Fərqin üstünə, yəni 102-nin üstünə çıxılanı gəlməliyəm. Yəni 3-ü gəlməliyəm. 3x, yəni 3 vur x bərabərdir. 102-nin üstünə 3 gələndə eləyir 105. Deməli, 3 vur x-ın cavabı 105-ə bərabərdir. Həqiqətən də 105-dən çıxanda 3-ə eləyir 102. Deməli, 3 vur x-ın cavabı 105-ə bərabərdir. 3-ü vurublar x-a eləyib 105. Vuruq, vuruq hasildir. Nəyi tapacağım? Məhçul vuruğu, yəni x-ı tapacağım. Məhçul vuruğu tapmaq üçün nə etməliyəm? Hasili bölməliyəm məlum vuruğa, yəni 3-ə. Hasili 105-dir, məlum vuruqda 3-dir. Deməli, 105-i 3-ə bölməliyəm. Məhçul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölürük. X də bərabərdir, 10-da 3, 3 dəfədir, 15-də də 3, 5 dəfədir. Cavab elədi 35, yəni tənliyin kökü 35-ə bərabərdir. Keçək 18-ci tənliyə. 48 böl 3 bərabərdir, 48 böl
Açıq bir. Baxın, bu bərabərliyin solunda da, sağında da nəsə var? Deyirəm ki, solunda 48 böl 3 yazılıb. Sağında isə 48 böl mötərizə daxilində A çıxılsın 1 yazılıb. Mən sağındakını edə bilmirəm. Niyə? Çünki burada dəyişən var. Amma solundakının cavabını tapa bilərəmmi? Bəli, 48-i 3-ə rahat şəkildə bölə bilərəm. Onda 48-i 3-ə bölək. 4-də 3 bir dəfədir. 18-də 3 6 dəfədir. Deməli, 48-i 3-ə böləndə 16 eləyir. Bərabərdir 48 böl A çıxılsın 1. İndi bunu başa düşməyə çalışaq. Nə başa düşürəm? 48-i bölüblər bu mötərizənin cavabını eləyib 16. Hətta rahat olsun deyə belə yazıram. Baxın 48 böl A çıx 1 bərabərdir nəyə? 16-ya. Aha. Rahat olsun deyə sizin üçün belə yazdım. İndi nəyi başa düşürəm? 48-i bölüblər mötərizənin cavabına eləyib 16. Onda bu nədir? Bölünəndir, böləndir, qismətdir. Nəyi tapmalıyam? Böləni tapmalıyam. Yəni A çıx 1-in cavabını tapmalıyam. Böləni tapmaq üçün nə etməliyəm? Bölünəni, yəni 48-i qismətə bölməliyəm. Yəni 16-ya bölməliyəm. A çıx 1 bərabərdir. 48-i 16-ya böləndə eləyir 3. Aha, görürsünüz, sadələşdi. A-dan çıxıblar 1-i edib 3. A-dan çıxmışıq 1-i eləyib 3. Onda bu nədir? Azalandı, çıxılandı fərq. Nəyi tapacağım? Azalanı tapacağım. Azalanı tapmaq üçün nə edəcəm? Fərqlə çıxılanı toplayacağım. A da bərabərdir. 3-ün üstünə 1 gələndə eləyir 4. Deməli, A-nın qiyməti 4-ə bərabərdir. Lövhəni silirəm və keçirik növbətiyə. 19-cu tənliyə. On dokuza baxırıq. 244x bərabərdir 100-ə. Baxın, 200-dən çıxıblar 4x-ı, yəni 4 vurulsun x-ın cavabını eləyib 100. Yəni, azalan, çıxılan fərqdir. Nəyi tapıram? Çıxılanı tapıram. Yəni, 4 vur x-ın cavabını tapıram. Çıxılanı tapmaq üçün nə etməliyəm? Azalandan, yəni 200-dən çıxmalıyam fərqi, yəni 100-ü. 4x bərabərdir. 200-dən 100-ü çıxanda eləyir 100. Yəni ki, 4-ü vurublar x-a edib 100. Vuruq, vuruq, hasil. Görürsünüz, vurma əməliyyatda 4-ü vurublar x-a edib 100. Yəni, vuruq, vuruq, hasildir. Məhçul vuruğu, yəni x-ı tapmaq üçün mən nə etməliyəm? Hasili, yəni 100-ü bölməliyəm məlum vuruğa, yəni 4-ə. X də bərabərdir. 100-ü 4-ə böləndə eləyir 25. Deməli, cavab 25-dir. Yəni, x-ın qiyməti 25-ə bərabərdir. Keçək 20-ci tənliyə. A üstə gəl 4 böl 4 bərabərdir 16 böl 4-də. Baxın, bərabərliyin solunda və sağında əməllər var. Bərabərliyin solundakını həll edə bilmirəm. Dəyişən var burada. Amma bərabərliyin sağındakını, yəni 16 böl 4-ün cavabını tapa bilərəm. Yazaq. A üstə gəl 4 böl 4 bərabərdir. 16-nı 4-ə böləndə eləyir 4. Deyirəm ki, A üstə gəl 4-ün cavabı nədirsə, bölüblər 4-ə eləyib 4. Düzdür mü? Onda mən buna necə baxaram? Bölünən, bölən, qismət baxaram da. Çünki baxın, bu A üstə gəl 4-ün cavabı nədirsə, bu cavabı bölüblər 4-ə. Onda bölünən A üstə gəl 4-ün cavabıdır. Deməli, mən bölünəni tapmalıyam. Bölünəni tapmaq üçün nə etməliyəm? Qisməti bölənə vurmalıyam. Yəni, 4-ü qisməti vuracam bölənə. Yəni, 4-ə. A üstə gəl 4 bərabərdir. 4-ü 4-ə vuranda eləyir 16. Deyirəm ki, artıq burada üstə gəl qalıb. Yəni, toplama qalıb. A-nın üstünə gəliblər 4-ü edib 16. Yəni, bu iki ədədi aynı 4-ü toplayıblar edib 16-da. Onda bunlar nədir? Toplananlardır. Toplanan, toplanan cəmdir. Nəyi tapacağım? Məhçul toplananı tapacağım. Yəni, A-nı tapacağım. Məhçul toplananı tapmaq üçün cəmdən, yəni ki, 16-dan çıxacağım məlum toplanan, yəni 4-ü. A da bərabərdir. 16-dan 4-ü çıxanda eləyir 12. Deməli, tənliyin kökü 12-yə bərabərdir. Keçək 21-ci tənliyin izahına. 2x böl 4 bərabərdir 20-yə. Aha, baxın, 2x-ın cavabı nədirsə, bu 2x nə deməkdir? 2 vur x deməkdir. Mən 2-ni x-a vura bilmirəm. Ona görə deyirəm ki, 2x-ın cavabı nədirsə, bölüblər 4-ə, eləyib 20. Onda bu nədir?
Baxın, bölünəndir, böləndir. Bu da qismətdir. Deməli, 2 vur x-in cavabı nədirsə, bölüblər 4-ü eləyib 20. Deməli, mən nəyi tapmalıyam? Bölünəni tapmalıyam. Bölünən nədirsə, bölüblər 4-ü eləyib 20. Bölünəni tapmaq üçün, yəni 2 x-i tapmaq üçün qisməti, yəni 20-ni vurmalıyam bölənə, yəni 4-ə. 2 x bərabərdir, 20-ni 4-ə vuranda eləyir 80. Deməli, başa düşdüm ki, 2 x-in cavabı 80-dir. Yəni 80-i 4-ə böləndə eləyib 20. Əla. İndi buradan da x-i tapacağıq. Necə? Çünki bilirəm ki, 2-ni vurublar x-a edib 80. Onda vuruq, vuruq hasildir mi? Bəli. Nə yoxdur? Vuruq yoxdur. Məhçul vuruqu tapmaq üçün hasili. Yəni 80-i böləcək məlum vuruqa. Yəni 2-yə. X da bərabərdir. 80-i 2-yə böləndə eləyir 40. Deməli, x 40-a bərabərdir. Bu da bitdi. Keçək növbəti tənliklərə. Baxırıq 22-ci tənliyə. 60 böl 5x bərabərdir 12-yə. Aha, bu nə deməkdir və niyə möhtərzədə belə yazıblar? İndi mən bunu sizə izah edəcəm. Məsələn, belə bir nümunə yazıram sizin üçün. Tutaq ki, yazıram ki, 20 böl 2 vur 10. Baxın, belə yazdım. Aha, bu da bərabərdir. İndi. Biz bilirik ki, bunu belə yazsam, yəni 20 böl 2 vur 10 yazsam, birinci nəyə yerinə yetirəcəm? Bilirik ki, bölmə və vurma varsa ardıcıllıqla yerinə yetirəcəm, düzdür. Yəni, birinci 20-ni bölməliyəm 2-yə, sonra vurmalıyam onu ona. 20-ni 2-yə bölündə neçə eləyir? 10 eləyir. 10 da 10-a vuranda 100 eləyir, düzdür mü? Baxın, ardıcıllıqla getdim. İndi baxırıq yuxarıya. Yuxarıda nə görürəm? Yuxarıda da bölmə, vurma görürəm. Onda mən ardıcıllıqla birinci bölməni, sonra vurmanı yerinə yetirəcəm. Yəni, 20-ni 2-yə böləcəm, eynən aşağıdakı kimi, sonra vuracam ona. Xeyir, niyə? Çünki vurma harda yazılıb? Vurma möhtərzənin içində yazılıb. Nə deməkdir ki bu? Yəni, mən 20-ni nəyə bölməliyəm? Bu möhtərzənin cavabına bölməliyəm. 2-yə bölməməliyəm, ha? Möhtərzənin cavabına bölməliyəm. Çünki vurma əməli möhtərzədə yazılıb. Biz də bilirik ki, birinci möhtərzə yerinə yetirilir, düzdür. Onda 20 bölünsün, 2 vur 10-un cavabı. 2-ni 10-a vuranda 20 eləyir. 20-ni də 20-yə böləndə 1 eləyir. Gördünüz mü? Yuxarıda başqa cür yazmışdım. Eyni ədədlərdir də. Aşağıda da eyni ədədlərdir. Yuxarıda sadəcə olaraq 2 vur 10-u, yəni vurmanı möhtərzədə yazmışdım. Amma aşağıda möhtərzədə yazmamışdım və tamam fərqli cavablar alındı. Yəni ki, burada diqqət etməli olduğunuz məqam bu möhtərzədir. Nəyə görə möhtərzədə yazıblar? Yəni, bizə demək istəyirlər ki, siz 60-ı 5-ə bölüb, sonra alınan cavabı x-ə vurmamalısınız. Siz 60-ı bölməlisiniz 5 vur x-in cavabına. Yəni, bu vurmanın cavabına bölməlisiniz. Yaxşı, bizə onu demək istəyiblər. Əla. Ona görə də möhtərzədə yazıblar. Möhtərzədə yazmasalar, fərqli cavab alınar. Bu hissəni başa düşdüksə, davam edək. Baxın, deyir ki, 60-ı bölün nəyə? 5 vur x-in cavabına. Çünki, baxın, 5 vur x, yəni vurma möhtərzədə yazılıb. Deməli, biz 60-ı bölməliyik bu vurmanın cavabına. Onda bu nədir? Bölünən, bölən və qismətdir. Yəni, möhtərzənin cavabı böləndir. Biz nəyi tapmalıyıq? Böləni, yəni 5 x-i tapmalıyıq. Böləni tapmaq üçün nə etməliyik? Bölünəni, yəni 60-ı bölməliyik qismətə, yəni 12-yə. 5 x da bərabərdir. 60-ı 12-yə böləndə, deməli, eləyir 5. Aha, deməli, artıq mən 5x-in cavabının 5 olduğunu tapdım. İndi isə x-i tapacağım. 5-i vurublar x-a eləyib 5. Yəni, vuruq, vuruq hasildir. Məhçul vuruğu, yəni x-i tapmaq üçün hasili, yəni 5-i böləcəm məlum vuruğa, yəni 5-ə. X da bərabərdir. 5-i 5-ə böləndə eləyir 1. Deməli, tənliyin kökü 1-ə bərabərdir. Keçək 23-cü tənliyə. Nə ediblər? 300 böl 100x. Yəni, 100 vurulsun x. Bərabərdir 1-ə. Əgər möhtərzə olmasaydı, birinci 300-ü 100-ə bölməliydim, sonra alınan cavabı vurmalıydım, x-ə eləməliydi 1. Amma burada möhtərzə var. Vurma əməli möhtərzədə yazılıb. Deməli, normalda mən nə etməliyəm? Birinci vurmanın cavabını tapmalıyam, çünki möhtərzədə yazılıb. Sonra isə 300-ü bölməliyəm bu möhtərzənin cavabını. Amma mən möhtərzənin cavabını tapa bilmirəm, çünki burada x var. Onda deyirəm ki, nə baş verib burada? 300-ü bölüblər bu möhtərzənin cavabına eləyib 1. Onda bu nədir? Bölünən, bölən qismətdir. Nəyi tapmalıyam? Böləni tapmalıyam. Yəni 100x-i tapmalıyam. Böləni tapmaq üçün mən nə etməliyəm?
bölünəni, yəni 300-ü bölməliyəm qismətə, yəni 1-ə. 100x bərabərdir 300-ü də 1-ə böləndə eləyir 300. Aha. Deyirəm ki, 100x bərabərdir 300-ə. Yəni 100-ü vurublar x-a edib 300. Vuruq hasildir. Məhçul vuruğu, yəni x-i tapmaq üçün hasili, yəni 300-ü bölməliyəm məlum vuruğa, yəni 100-ə. X də bərabərdir 300-ü 100-ə böləndə eləyir 3. Deməli, tənliyin kökü x-a, daha doğrusu, tənliyin kökü, yəni x 3-ə bərabərdir. Bu da bitdi, keçək 24-cü tənliyin izahına. Nə yazılıb? 13 vurulsun 7x, yəni 7 vurulsun x bərabərdir 273-ə. Aha. Deməli, baxın, 13-ü vurublar 7x-a eləyib 273. Bilirik ki, 13 vurulsun 7x nə deməkdir? Ümumiyyətcə 7x nə deməkdir? 7 vurulsun x deməkdir, düzdür. Onda mən 13-ü vuraram 7-yə, sonra vuraram x-a, bərabər eləyirəm 273-ə. Haqqım var da buna vuruqların yerini dəyişəndə hasil dəyişmir. Yaxşı, onda edək. 13-ü vururuq 7-yə, eləyir 91, sonra 91 x-a vururam, eləyir 91x. Bərabərdir nəyə? 273-ə. Baxın, 91-i vurublar x-ə edib 273. Yəni, vuruq hasildir. Məhçul vuruq, yəni x-ı tapmaq üçün mən nə etməliyəm? Hasili, yəni 273-ü bölməliyəm məlum vuruğa, yəni 9-a. Yəni 91-ə, özür istəyirəm. Məlum vuruq 91-dir. Deməli, mən 273-ü bölməliyəm 91-ə. X-ə bərabərdir 273-ü. 91-ə bölsək, eləyəcək 3. Deməli, tənliyin kökü 3-ə bərabərdir. Yəni, x-in qiyməti 3-dür. Bu da bitdi. Tənliyi silirəm. Tənlikləri silirəm. Keçək 25-ci tənliyin izahına. 25. Nə yazılıb? 96 üstə gəl. 5x. Üstə gəl 5, bərabərdir 106-ya. Baxın, toplama var, amma baxıram ki, toplanlardan biri, yəni toplama əməlindən biri mötərizənin içindədir. Normalda, əgər bu x olmasaydı, mən birinci mötərizənin içində həll eləyərdim. Sonra aldığım cavabı 96-ın üstünə gələrdim, eləyərdim 106. Amma mən mötərizənin cavabını tapa bilmirəm, çünki burada x var. Deyirəm ki, 96-ın üstünə gəlirəm bu mötərizənin cavabını, eləyir 106. Yəni, bu İki dənə ədədi toplayacağım. Yəni, 96 ilə bu mötərizənin cavabını toplayacağım. İki dənə ədədi toplayacağım. Onda bu nədir? Toplanan cəmdir. Məhçul toplananı, yəni 5x üstə gəl. 5-in cavabını tapmaq üçün nə etməliyəm? Cəmdən, yəni 106-dan çıxmalıyam məlum toplananı, yəni 96-dan. 5x üstə gəl 5 bərabərdir. 106-dan da 96-dan çıxsam, eləyəcək 10. Deməli, 5x-ın üstünə 5 gələndə eləyib 10. 5x nə deməkdir? 5 vurulsun x deməkdir. Bunun cavabı bilirəm nədir? Bilmirəm. Yəni, normalda birinci vurmanı yerinə yetirməliyəm. Sonra toplamanı yerinə yetirməliyəm. Amma 5 vurulsun x-ın cavabını tapa bilmirəm. Amma bilirəm ki, 5 vur x-ın cavabı nədirsə, üstünə gəliblər 5-i eləyib 10. Onda bu nədir? Toplanan cəmdir. Məhçul toplananı, yəni 5x-ı tapmaq üçün cəmdən, yəni ki, 10-dan çıxırıq məlum toplananı, yəni 5-i. 5x bərabərdir. 10-dan 5 çıxanda eləyir 5. 5-i vurublar x-a, eləyib 5, yəni vuruq hasildir, məhçul vuruğu, yəni x-i tapmaq üçün hasili, yəni ki, 5-i böləcək məlum vuruğa, yəni 5-ə. X də bərabərdir, 5-i 5-ə böləndə eləyir 1, yəni x 1-ə bərabərdir. 25-də bitdi. Keçək 26-cı tənliyin izahına. Mötərizədə 42x üstə gəl 12. Mötərizədən bağlayırıq. Çıx 12 bərabərdir 0-a. Baxın, birinci mötərizəni yerinə yetirməliyəm, amma yerinə yetirə bilmirəm, çünki burada x var. Amma mən bilirəm ki, bu mötərizənin cavabı nədirsə, çıxıblar 12-ni eləyib 0. Yəni, bu azalandı, bu çıxılandı, bu isə fərqdir. Nəyi tapıram? Azalanı tapıram. Yəni, 42x üstə gəl 12-nin cavabını tapıram, çünki burada azalandı. Azalanı tapmaq üçün fərqlə çıxılanı toplayacağım. Fərq 0-dır, çıxılan 12-dir. Bunları toplayacağım. 42x üstə gəl 12 bərabərdir. 0-ın üstünə 12 gələndə eləyir 12. Deyirəm ki, 42 vurulsun x-ın cavabı nədirsə, üstünə 12 gəliblər, edib 12. Yəni, bu toplanan cəmdir. Məhçul toplananı, yəni 42x-ı tapmaq üçün mən nə etməliyəm? Cəmdən məlum toplananı çıxmalıyam. Yəni, 12-dən çıxmalıyam 12-ni.
42x bərabərdir 12-dən 12 çıxanda 0 eləyir. Deyirəm ki, burada nə qaldı? 42 vurulsun x bərabərdir 0 qaldı. Yəni 42-ni vurublar x-a edib 0. Vuruq, vuruq, hasil, məhcul vuruğu, yəni x-i tapmaq üçün nə etməliyəm? Hasili, yəni 0-ı bölməliyəm məlum vuruğa, yəni 42-yə. X də bərabərdir 0-ı 42-yə böləndə 0 edir. Deməli x-in qiyməti 0-a bərabərdir. Növbəni silim, növbəti tənliklə davam edək. Keçirik 27-ci tənliyə. Peki. 27 nə deyir bizə? Deyir ki, 3x üstə gəl 7, çıx 3, bərabərdir 21, çıx 11-ə. İndi baxın burada nə görürəm mən. Bərabərliyin sağın, solunda və sağında əməllər görürəm. Sağdakını həll edə bilmirəm, çünki x var, amma soldakını həll edə bilirəm. Yəni ki, 21-dən 11-ə çıxmağa nə var ki? Çıxa bilərəm. Yaxşı, onda sağdakı, soldakı olduğu kimi qalsın. 3x üstə gəl 7, çıx 3, bərabərdir. 21-dən 11-ə çıxanda eləyir 10. Deyirəm ki, burada nə qaldı? Toplama və çıxma qaldı, amma birinci mötərizənin içindəki toplamanı yerinə yetirməliyəm. Yəni, baxın, bu mötərizənin cavabını tapmalıyam. Tapa bilirəm, xeyr. Niyə? Çünki x var. Deməli, mötərizənin cavabı nədirsə, çıxıblar 3-ü eləyib 10. Onda mən buna azalan, çıxılan fərq deyə bilərəmmi? Bəli, çünki mötərizənin cavabı azalandı da, bunu, yəni bu ədəd nədirsə, bu cavab nədirsə, çıxıblar 3-ü eləyib 10. Onda mən nəyi tapacam? Azalanı tapacam. Azalanı tapmaq üçün, yəni 3x üstə gəl 7-ni tapmaq üçün nə edirik? Fərqin üstünə gəlirik çıxılanı, yəni 3-ü. 3x üstə gəl 7 bərabərdir. Onun üstünə 3 gələndə eləyir 13. Davam edək. 3x. Baxırıq bura. 3x-ın üzərinə 7 gəliblər edib 13 düzdür. Deməli, toplanan cəmdir. Məhcul toplananı, yəni 3x-i tapmaq üçün cəmdən məlum toplananı çıxacaq. Yəni 13-dən çıxacaq 7-nə. 3x bərabərdir. 13-dən 7 çıxanda eləyir 6. Deyirəm ki, 3x bərabərdir 6. Yəni 3-ü vurublar x-ə edib 6. Onda vuruq-vuruq hasildir. Məhcul vuruğu, yəni x-i tapmaq üçün mən nə edəcəm? Hasili, yəni 6-nı böləcəm məlum vuruğa, yəni 3-ə. X də bərabərdir 6-nı 3-ə böləndə eləyir 2. Deməli, x 2-yə bərabərdir. 27-ci də belə bitdi. Keçə 28-ə. Mötərizədə x böl 13 üstə gəl 1. Çıx 5 bərabərdir 65 böl 13-ə. Aha, indi bunu həll edək. Yenə bərabərliyin solunda və sağında əməllər var və biz sağdakının cavabını tapa bilərik. Gəlin tapaq. X böl 13 üstə gəl 1, çıx 5 bərabərdir 65-i 13-ə rahat şəkildə bölə bilərəm. Eləyəcək 5. Deyirəm ki, mötərizənin cavabı nədirsə? Çıxıblar 5-i eləyib 5. Onda bu azalan çıxılan fərqdir. Azalanı tapmaq üçün, yəni x böl 13 üstə gəl 1-in cavabını tapmaq üçün, azalanı tapmaq üçün fərqlə çıxılanı toplamalıyam. Yəni 5-lə 5-i toplamalıyam. X böl 13 üstə gəl 1 bərabərdir. 5-in üstünə 5 gəlirəm, eləyir 10. Deyirəm ki, burada bölmə və toplama əməli qaldı. Bölmənin cavabı nədirsə, yəni birinci bölmənin yerinə yetirməliyəm də, amma yerinə yetirə bilmirəm, çünki burada x var. Deyirəm ki, bölmənin cavabı nədirsə, üstünə 1 gəliblər, edib 10. Aha, deməli bu bölmənin cavabının üstünə gəliblər 1-i eləyib 10-da, onda bu toplanan cəmlədə, çünki bu 2 dənə cavabı toplayıblar edib 10-da. Baxın, x böl 13-ün cavabı nədirsə, hər hansısa bir ədəddir, bilmirəm nədir, üstünə gəliblər 1-i eləyib 10. 2 dənə toplanan var. Toplananları toplayıblar, yəni bu ədədləri toplayıblar, edib 10. Onda mən nəyi tapmalıyam? Məhcul toplananı tapmalıyam. Məhcul toplanan hansıdır ki? X böl 13-ün cavabıdır. Məhcul toplananı tapmaq üçün, yəni x böl 13-ün cavabını tapmaq üçün cəmdən məlum toplananı çıxacam. Yəni 10-dan çıxacam 1-i. X böl 13 bərabərdir. 10-dan 1-i çıxanda eləyir 9. Deməli, x-ı bölüblər 13-ə eləyib 9. Bölünən, bölən, qismət nəyi tapacam? Bölünən tapacam, yəni x-ı. Bölünən tapmaq üçün nə edəcəm? Bölünən tapmaq üçün qisməti bölənə vuracam. Yəni 9-u vuracam 13-ə.
X-da bərabərdir 90, 27 topluyuruq, elir 117. Deməli, X 117-yə bərabərdir. Keçək növbəti səhifəyə. Növbəti tənliklərin izahına. Deməli, 29-a baxırıq. Deyir ki, x böl 2 üstə gəl 18, çıx 12, bərabərdir 8-ə. Aha, deməli, mötərizənin için təbii ki, birinci yerinə yetirməliydim, amma x var, yerinə yetirə bilmirəm. Ona görə də düşünürəm ki, bu mötərizənin cavabını tapmalıydım. Alınan cavabdan çıxmalıydım 12-ni, eləməliydi 8, düzdürmü? Deməli, bu cavabdan, yəni mötərizənin cavabından çıxacağım 12-ni, edəcək 8. Yəni, azalan, çıxılan fərq. Nəyi tapacağım? Azalanı. Azalanı tapmaq üçün, yəni x böl 2 üstə gəl 18-in cavabını tapmaq üçün fərqin üstünə gəlməliyəm çıxılanı, yəni 12-ni. X böl 2 üstə gəl 18 bərabərdir. 8-in üstünə 12 gələndə eləyir 20. Deyirəm ki, burada bölmə var, toplama var. Normalda bölməni yerinə yetirməliyəm. Alınan cavabın üstünə 18-i gəlməliyəm, eləməli də 20, düzdürmü? Yəni, birinci bölmə əməli yerinə yetirilməlidir və bunun cavabının üstünə 18-i gəlməliyəm, eləməli də 20. Amma mən bölmənin cavabını tapa bilmirəm. Amma bilirəm ki, bu bölmənin cavabı nədirsə, üstünə gələcəm 18, eləyəcək 20. Yəni, toplanan cəmdir. Onda məhçul toplanan, yəni x böl 2-nin cavabını tapmaq üçün nə etməliyəm? Cəmdən, yəni ki, 20-dən çıxmalıyam məlum toplanan, yəni 18-ə. X böl 2 bərabərdir. 20-dən 18 çıxıram, eləyir 2. Deyirəm ki, x-i bölüblər 2-yə edib 2. Yəni, bölünən, bölən qismətdir. Nəyi tapacağım? Bölünəni tapacağım. Yəni, x-i tapacağım. Bölünəni tapmaq üçün qisməti, yəni 2-ni vurmalıyam bölənə. Yəni, 2-yə. X də bərabərdir. 2-ni 2-yə vuranda eləyir 4. Deməli, x-in qiyməti 4-ə bərabərdir. Keçək 30-cu tənliyin izahına. 21 çıx, mötərizədə 5x çıx 2 bərabərdir 8-ə. Deməli, burada mötərizə var. Təbii ki, mötərizənin içini yerinə yetirməliydim. Və 21-dən çıxmalıydım nəyi? Mötərizənin cavabına. Deyirəm ki, mötərizənin cavabını tapa bilmirəm. Çünki x var da, onda necə düşünürəm? 21-dən çıxırıq mötərizənin cavabını, eləyir 8. Onda buna azalan, çıxılan fərq deyirəm də. Çünki 21 azalandır, çıxılan isə bu mötərizənin cavabıdır. Nəyi tapacağım çıxılanı? Yəni 5x çıxılsın 2-ni tapacağım. Çıxılanı tapmaq üçün azalanla, yəni ki 21-dən çıxmalıyam fərqi, yəni 8-i. 5x çıxılsın 2 bərabərdir. 21-dən də 8-ə çıxanda eləyir 13. Əla, bura qədər həll etdik. Aha, 5 vurulsun x çıxılsın 2 bərabərdir 13. Yəni, birinci 5-i x-a vurmalıyam. Yəni, vurmanı yerinə yetirməliyəm. Alınan cavabdan çıxmalıyam 2-ni, etməlidir 13. Çünki birinci vurma yerinə yetirirlər, daha sonra çıxma yerinə yetirirlər də. Vurmanı yerinə yetirirəm, alınan cavabdan çıxıram, 2-ni eləyir 13, amma vurmanın cavabı nədir bilmirəm. Amma bilirəm ki, bu vurmanın cavabından çıxırıq, 2-ni edir 13. Onda bu azalan, çıxılan fərqdir. Azalanı tapmaq üçün, yəni 5x-i tapmaq üçün fərq ilə çıxılanı toplamalıyam. Yəni 13-lə 2-ni toplamalıyam. 5x bərabərdir, 13-ün üstünə 2 gələndə eləyir 15. Yəni 5-i vurublar x-a edib 15. Vuruq, hasil. Vurma əməlində, komponentlər nə idi? Vuruq, hasil idi. Onda məhçul vuruğu, yəni x-i tapmaq üçün nə etməliyik hasili, yəni 15-i bölməliyik məlum vuruğa, yəni 5-ə. X də bərabərdir, 15-i 5-ə böləndə eləyir 3. Deməli, x 3-dür, tənliyin kökü 3-dür. Aha, bu da bitdi. Keçək 31-ci tənliyin izahına. Baxırıq 31-ə. 31-də də bir tənlik var. Bu tənliyi həll edəcək. 12 vurulsun. Mötərizədə 50 çıx. Yenə bir mötərizə. 7x üstə gəl 1 bərabərdir 0-a. Baxın, bura baxın. Baxın, bu mötərizə bununla əlaqəlidir. Yəni, bu mötərizələr, baxın, 7x üstə gəl 1-a aiddir və bu da bununla əlaqəlidir. Deməli, baxın, mən bunların cavabını tapa bilmirəm. Əslində, nə etməliydim? Əslində, bu mötərizənin içindəki mötərizəyə baxmalıydım. Birinci, 7x üstə gəl 1-in cavabını tapmalıydım. Sonra, 50-dən çıxmalıydım bu 7x üstə gəl 1-in cavabını və
Alınan bu cavabı, yəni ümumilikdə baxın bunun cavabını vurmalıydım 12, eləməliydi 0, düzdür mü? Amma mən edə bilmirəm. Niyə? Çünki burada x var. Deməli mən 7x üstəgəl birinin cavabını tapmalıydım. Amma tapa bilmirəm. Alınan cavabı 50-dən çıxmalıydım. Amma çıxa bilmirəm. Və alınan cavabı, yəni yekunda alınan bu mötərizənin cavabını vurmalıydım 12-yə, eləməliydi 0. Onda deyirəm ki, mən bunun cavabını tapmasam da bilirəm ki, 12-ni vurmalıydım bunun cavabına, eləməliydi 0. Yəni vuruq hasildir. Məhçul vuruğu tapmaq üçün nə edəcəyik? Yəni baxın, bu mötərizənin cavabını tapmaq üçün nə edəcəyik? Məhçul vuruğu tapmaq üçün hasili məlum vuruğa böləcəyik. Bu qədər sadə. Yəni 0-ı bölməliyik 12-yə. Baxın, mən 0-ı 12-yə böləndən sonra bu mötərizələrin kənarında heç bir əməl qalmayacaq da. 12 buradan gedəcək. Heç bir əməl qalmayacaq. Onda bu mötərizələr silinəcək. Qalacaq 50 çıx 7x üstəgəl 1 bərabərdir. Deməli, məhçul vuruğu tapmaq üçün hasili, yəni 0-ı böləcəyik məlum vuruğa, yəni 12-yə. 50 çıx 7x üstəgəl 1 bərabərdir. 0-ı 12-yə böləndə eləyir 0. Deyirəm ki, 50-dən çıxıblar bu mötərizənin cavabını, eləyib 0. Yəni azalan çıxılan fərq. Nəyi tapıram? Çıxılanı tapıram. Yəni 7x üstəgəl 1-i tapıram. Çıxılanı tapmaq üçün azalandan, yəni 50-dən çıxmalıyam fərqi, yəni 0-a. 7x üstəgəl 1 bərabərdir. 50-dən 0 çıxanda eləyir 50. Aha, 7-ni vurublar x-a. Alınan cavabın üstüne bir gəliblər edib 50. Deyirəm ki, birinci vurma yerinə yetirilməliydi. Amma vurmanın cavabını tapa bilmirəm. Ne olsun? Amma bilirəm ki, vurmanın cavabının üstüne gələcəm biri eləyəcək 50. Onda bu toplanan cəmdir. Məhçul toplananı, yəni 7 vur x-ı tapmaq üçün cəmdən, yəni 50-dən çıxmalıyam məlum toplananı, yəni biri. 7x bərabərdir 50-dən 1-i çıxanda eləyir 49. Deyirəm ki, 7-ni vurublar x-a, eləyib 49. Bu vurma əməlidir. Və vuruq hasildir. Məhçul vuruğu, yəni x-i tapmaq üçün hasili məlum vuruğa böləcək. Yəni 49-u 7-yə böləcək. X-də bərabərdir 49-u 7-yə böləndə eləyir 7. Deməli, tənliyin kökü 7-ymiş. Bu da bitdi. Keçək 32-yə. -32-yə baxırıq. Deməli, olduğu kimi köçürməliyik 13x. Həmişə mötərizələrə diqqət eləyin. 21 böl 7 bərabərdir 49 böl 7-yə. Bərabərliyin solunda və sağında əməllər var. Soldakını tapa bilmirəm, çünki burada x var. Onda sağdakını tapa bilərəm. Yəni 49 böl 7-nin cavabını tapa bilərəm. Soldakı olduğu kimi qalsın. Yəni 13x üstəgəl 5. Həmişə mötərizələri düzgün köçürün. Bir mötərizə böl 7 bərabərdir 49-u 7-yə böləndə edir 7. Baxın, İlk olaraq mötərizənin içi yerinə yetirilməlidir, amma mötərizədə x var. Onda yerinə yetirə bilməyəcəm. Deyirəm ki, bu mötərizənin cavabı nədirsə, bölübləri 7-yə, eləyib 7. Yəni bölünən, bölən qismətdir. Baxın, bu mötərizənin bütöv cavabı bölünəndir. Nədirsə cavabı bölünəndir və bölünən, bölən qismətdir. Biz bölünəni axtarırıq. Bölünəni axtarırıqsa, yəni bölünəni tapırıqsa nə etməliyik? Qisməti böləni vurmalıyıq. Bu qədər sadə. Yəni 7-ni 7-yə vurmalıyıq. 7-ni 7-yə vurandan sonra, baxın, bu mötərizələrin kənarında heç bir əməl qalmayacaq, siləcəyik. Bölünəni tapmaq üçün qisməti bölənə vururuq. Yəni 7-ni vururuq 7-yə. 13x üstəgəl 5 çıx 21 bərabərdir. 7-ni 7-yə vuranda 49 edir. Aha, baxırıq ki, burada nə var? Mötərizədə bir əməl var. Çıx 21 var, edib 49. Mötərizənin cavabını tapa bilmirəm, amma ilk olaraq mütləq mötərizəni yerinə yetirməli idim. Və həmin cavabdan, yəni mötərizənin cavabından çıxmalıydım 21-i, eləməliydi 49. Deyirəm ki, mötərizənin cavabını tapa bilmirəm. Amma bilirəm ki, mötərizənin cavabı nədirsə, çıxıblar 21-i, eləyib 49. Yəni azalandı, çıxılandı fərqdir və mən azalanı tapıram. Azalanı tapmaq üçün, yəni 13x üstəgəl 5-i tapmaq üçün fərqlə çıxılanı toplamalıyam. Yəni 49 ilə 21-i toplamalıyam. 13x üstəgəl 5 bərabərdir. 49-un da üstünə 21 gələndə eləyir 70. Aha, bunu da tapdıq.
13'ü vurublar X'a, üstüne gəliblər 5'i edib 70. Normalde birinci vurmanı yerine yetirməliyəm, ama vurmanın cevabını tapa bilmirəm. Ama ne olsun, bilirəm ki, vurmanın cevabının üstüne gəlməliyəm 5'i eləməli de 70. Yəni, toplanan cəmdir. Məhsul toplananı, yəni 13 X'ı tapmaq üçün cəmdən məlum toplananı çıxacağım. Yəni 70'dən 5'i çıxacağım. 13 X bərabərdir 70'dən 5 çıxanda eləyir 65. 13'ü vurublar x'a, eləyib 65. Vuruq, vuruq, hasil. Məhçul vuruğu, yəni x'i tapmaq üçün hasili, yəni 65'i bölürük məlum vuruğa, yəni 13'ə. X'da bərabərdir, 65'i 13'ə böləndə eləyir 5. Deməli, tənliyin kökü 5'ə bərabərdir. Bu da bitdi. Keçək 33-cü tənliyin izahına. Baxırıq 33-cü tənliyin izahına. Mötərizə 17x çıxılsın 19, çıx 79, bərabərdir 21. Baxın, birinci mötərizəni yerinə yetirməliydi, amma x var da yerinə yetirə bilmirəm. Amma bilirəm ki, yəni mötərizənin cavabını tapdıqdan sonra çıxmalıydım 79-u eləməliydi 21. Yəni azalan, çıxılan fərq. Azalanı tapacaq. Azalan məlum deyil. Azalanı tapmaq üçün, yəni 17x çıx 19-un cavabını tapmaq üçün fərqlə çıxılanı toplamalıyam. Yəni 21-in üstünə gəlməliyəm 79-u. Aha. Yazaq. 17 çıxılsın 19, 17x çıxılsın 19 bərabərdir. 21-in üstünə 79 gələndə eləyəcək 100. Deməli, deyirəm ki, 17 vur x-in cavabı nədirsə çıxıblar 19-u eləyib 100. Yəni, azalan, çıxılan fərqdir. Onda mən nəyi tapacağım? Azalanı tapacağım. Yəni, 17x-i tapacağım. Azalanı tapmaq üçün fərqin üstünə, yəni 100-ün üstünə gəlməliyəm çıxılanı, yəni 19-u. 17x bərabərdir. 100-ün üstünə 19 gələndə eləyir 119. 17-ni vurublar x-i eləyib 119. Yəni, vuruq hasildir. Məhçul vuruğu, yəni x-i tapmaq üçün nə etməliyəm? Hasili, yəni 119-u bölməliyəm məlum vuruğa, yəni 17-yə. X-də bərabərdir. Deməli, 119-u bölsək 17-yə. Deməli, 7 dəfə olsa 70, 7, 49 topladıq 119 elə. Bəli, düşəcək 7. Deməli, x 7-yə bərabərdir. 33-cü tənliyin izahı da bitdi. Keçirik 34-cü tənliyin izahına. Bir daha qeyd edim, Əlləzov kitabından tənliklər mövzusunu izah edirəm. 34-də baxırıq. 2x çıx 3 vur 11 bərabərdir 11-ə. Mötərizənin cavabını yerinə yetirib, alınan cavabı vurmalıyıq 11-ə, eləməlidir 11. Mötərizənin cavabı nədirsə, vurublar 11-ə, eləyib 11. Onda vuruq hasil kimi baxırıq. Məhçul vuruğu, yəni 2x çıxılsın 3-ü tapmaq üçün hasili, yəni 11-i bölürük məlum vuruğa, yəni 11-ə. 2x çıx 3 bərabərdir. 11-i 11-ə böləndə eləyir 1. Deməli, 2-ni vurublar x-a, çıxıblar 3-ü, eləyib 1. Yəni ki, birinci vurma yerinə yetirilməliydi. Yəni 2 vur x-in cavabı tapılmalıydı. Alınan cavabdan 3-ü çıxmalıyıq, eləməlidir 1. Yəni deyirəm ki, 2 vur x-in cavabını bilməsəm də, bilirəm ki, mən bu 2 vur x-in cavabından 3-ü çıxıram da. Yəni azalan nədir? 2 vur x-in cavabıdır. Onda 2 vur x nədir? Azalandır. Azalanı tapmaq üçün mən nə etməliyəm? Fərqlə çıxılanı toplamalıyam. Yəni 1-in üstünə 3-ü gəlməliyəm. 2x bərabərdir 1-in üstünə 3 gələndə eləyir 4. 2-ni vurublar x-a eləyib 4. Məhçul vuruğu, yəni x-i tapmaq üçün hasili, yəni 4-ü bölürük məlum vuruğa, yəni 2-yə. X də bərabərdir 4-ü 2-yə böləndə eləyir 2. Yəni tənliyin kökü 2-yə bərabərdir. Keçək 35-ə. Tənliyə baxırıq. Deməli, 35-ə baxanda görürəm ki, buradakı 5 artıq düşüb. Onu test edirəm. Köçürəndə yəqin ki, səhvliyə eləmişəm bu hissədə. Bu 5 burada olmamalıdır. Test edim. Və tənliyimiz bu şəkildə qalmalıdır. Yəni, 35-ci tənlik 15 vur mötərizə 5x üstə gəl 5
bərabərdir 80 çıx 5 şəklində olmalıdır. Baxırıq tənliyə, bərabərliyin solunda da əməl var, sağında da əməl var. Solundakını həll edə bilmirəm, x var, onda sağındakını həll edərəm. Çünki 80 çıxılsın 5-in cavabını tapmaq mümkündür. Yaxşı, onda tapaq, həll edək. Deməli, 15 vur 5x üstə gəl 5 bərabərdir. 80-dən 5 çıxırıq, eləyir 75. Nə diqqətli olun. Baxın, mötərizənin cavabını tapmalıyam birinci. Çünki ümumiyyətcə vurma əməli var, bir də mötərizənin içində əməl var da. Təbii ki, birinci mötərizənin cavabını yerinə yetirməliyəm. Daha sonra aldığım cavabı 15-ə vurmalıyam və 75-ə almalıyam. Amma mən mötərizənin cavabını tapa bilmirəm, çünki burada x var. Amma mən bilirəm ki, 15-i vurmalıyam bu mötərizənin cavabını, eləməlidir 75. Onda nə deyirik? Vuruq, vuruq, hasil deyirik. Məhsul vuruğu, yəni 5x üstə gəl 5-in cavabını tapmaq üçün hasili, yəni 75-i bölürük məlum vuruğa, yəni 15-ə. 5x üstə gəl 5x üstə gəl 5 bərabərdir 75-i bölürük 15-ə, eləyir 5. Deməli başa düşdük ki, bu mötərizənin cavabı, yəni 5x üstə gəl 5-in cavabı nəyə bərabər olmalıdır? 5-ə bərabər olmalıdır. Yəni ki, 15-i vurublar 5-ə edib 75. Artıq bilirəm ki, 5x üstə gəl 5-in cavabı 5-ə bərabərdir. İndi baxaq bu tənliyə, sadələşmiş tənliyə. 5-i vurublar x-a, üstünə də 5 gəliblər edib 5. Təbii ki, birinci vurmanı yerinə yetirməliyəm. Yəni, 5 vurulsun, x-in cavabını tapmalıyam. Alınan cavabın üstünə 5-i gəlməliyəm. Etməlidir 5. Deyirəm ki, vurmanın cavabını tapa bilmirəm. Çünki burada x var. Amma mən bilirəm ki, 5 vurulsun, x-in cavabı nədirsə, onun üzərinə gəlməliyəm 5-i, eləməlidir 5. Onda toplanan, toplanan cəmdə və mən məhsul toplananı tapmalıyam. Məhsul toplananı, yəni 5x-i tapmaq üçün cəmdən məlum toplananı çıxacağım. Yəni 5-dən çıxacağım 5-i. 5x bərabərdir. 5-dən 5 çıxanda 0 eləyir. Aha, 5-i vurublar x-a eləyib 0. Yəni, vuruq, vuruq hasildir. Məhsul vuruğu, yəni x-i tapmaq üçün hasil, yəni 0-ı bölməliyəm məlum vuruğa, yəni 5-ə. X də bərabərdir. 0-ı 5-ə böləndə eləyir 0. Deməli, x-in qiyməti 0-a bərabərdir. Ələzov kitabından, tənliklər mövzusundan 35 sualı, 35 tənliyi izah elədim. Ümid edirəm ki, sizə aydın oldu. Hələlik, sağ olun.